Salam əziz tələbələr, mən Xəzər Hüseynov. Bu videoda sizlərlə bir yerdə 17 mart tarixində kursumuzda keçirilmiş ümumi sınaq imtahanının ikinci məntiq suallarının izahına baxacağıq. Əgər sınağı işləməmisinizsə, Master NR1 məntiq Telegram qrupumuza keçid eləyərək sınağın PDF-inə əldə edib, sınağı işlədikdən sonra sualların izahına baxmağınızı tövsiyə edirəm. Sualların izahına diqqətlə baxın, çünki sınaq qəbul proqramına tam uyğun olaraq hazırlanmışdır. Bu sualların həllini, həll qaydalarını bilmək qəbul imtahanında sizə çox kömək olacaqdır. 51-ci sualda deyilir ki, qanunluluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Sual rebuslar mövzusuna aid olan bir sual nümunəsidir. Şəkil, ədəd əlaqələri mövzusundan bir sualdır və əgər biz eyni iki şəkil görsək Bu nə anlamına gəlir? Solda olan istənilən bir ifadənin qiyməti, cavabı sağdakı şəklin üzərində həmin fiqurun içərisində yerləşdirilir. Yəni solda gördüyünüz x + y ifadəsi ilə sağdakı 27 bir-birinə bərabərdir. x + z ifadəsi ilə 22, z + y ifadəsi ilə 31 bir-birinə bərabərdir. Bunu biz kənara yazsaq, qeyd eləyirik x + y = 27-ə x + z = 22-yə və z + y isə = 31. Və diqqətlə baxsaq, belə bir sistem tənliyi alınmış olur. Və indi bizim qarşımızda sadəcə bu sistem tənliyini həll etmək və sualın yerində dayanan 2y + z ifadəsinin cavabını tapmaqdur. Baş bu ifadənin qiymətini necə ala bilərik? Sistem tənliyinin həlli qaydaları: alt-alta toplama, çarpaz toplama, əvəz etmə e, və digər üsullardır. Baxın, biz bu sualı necə həll edə bilərik? Müxtəlif versiyalar var. Onlardan biri sualların, e, misalların alt-alta toplanmasıdır. Əgər sütun üzrə soldakı ifadələri toplasaq, 2x + 2y + 2z = 27 + 22 + 31, yəni 80 alacaq. Buradan sağ və sol tərəflərin hər ikisini 2-yə bölürükdə x + y + z 40-a bərabər olacaq. Aha, bizdən isə 2y + d dedi soruşulursa, yəni biz y və z-i konkret olaraq almalıyıq. Hər ikisini konkret olaraq almalıyıq. O zaman yuxarıda verilmiş x + y ifadəsinin əvəzinə aşağıda 27 yazsaq, 27 + z = 40 Z = 13 olacaq. Əgər Z-nin qiyməti 13-dürsə, artıq digər ifadələr rahat tapılacaq. 3-cü ifadəyə baxsaq, Z 13-dürsə, deməli Y 18-dir. Z 13-dürsə, X 9-a bərabərdir. X 9-a bərabərdirsə, Y 18-ə bərabərdir və Y-lərin qiyməti eyni olduğu üçün deməli yazdığımız misal doğrudur. Və ya bu bunu başqa bir versiyada həll etmək olar. Bu versiyadır. 1-ci və 2-ci misalları alt-alta cəmləyirik. Oradan 2x + y + z = 49 alınır. Burdan y + z ifadəsinin əvəzinə 31 qeyd etsək x-in qiyməti 9-a bərabər olacaq. Digər ifadə və yaxud buradan x-in qiymətini 9 alıb digər hərfləri də ala bilərsiniz. Yəni hər iki versiya Asandır, hər kəsə uyğundur. Sonda isə bizdən 2y + z ifadəsini istirir. 2 vurulsun y + z, yəni 13 = 49. Misalın doğru cavabı B variantı 49 olacaqdır. Növbəti 52 nömrəli sual. Qanunuyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Qeyri-aşkar operatorlar mövsumdan olan suallardan biridir və Kəsr əməliyyat operatorları olan suallarında biz bir qədər daha dərin və daha çox düşünməliyik. Yəni burada olan 41-i almaq üçün 17 və 15-in üzərində çoxlu versiyalar aparmaq olar. Cırp bu sualın həllində isə iki rəqəmli ədədlər olduğu baxımından əsasən onların rəqəmləri üzərindən hərəkət etmək lazımdır. 17 və 15-in bütün rəqəmlərini cəmləsək 14 alırıq və 14-ü tərs çevirdiksə 41 eləyir. 72 və 88-in biz yaratdığımız versiyanı bütün nümunələrdə yoxlamalıyıq. Topladıq da 25, tərsi 52-yə bərabər. 19 və 85-in rəqəmlər cəmi 1 9 8 və 5. 32 eləsə, tərsi, daha doğru söz istəyirəm, 23 eləyir. Tərsi isə olacaq nəcə? 32. İndi isə Gəlin 13 və 26-nı almaq istəsək, 1, 3, 2 və 6-nı cəmləyirik. Olur 12, və nəticədə cavabımız isə 12-nin tərsi 21 olacaq. Doğru cavab B variantı. 53 nömrəli suala baxırıq. Verilən sözlər cütünə analoji əlaqəli namtamam cütünü tamamlayın. Təbii ki, sual verbal mövzudan, analojiya mövzusundandır. Analojiya mövzusunda verilmiş 2 sözü bir-biri ilə bağlayan əlaqəni tapıb həmin əlaqəni aşağıdakı nümunədə tətbiq etməliyik. Bitci və toxum. Toxum bitcinin çoxalma vasitəsidir, artım vasitəsidir və qaz nə vasitəsilə çoxalır? Qaz variantlara diqqət eləyirik. Yumurta vasitəsilə çoxalır. Hələ 4 nömrəli suala baxaq. Sual diaqramlar mövzusundan bir sualdır. A və B bitkilərinin aylar üzrə hündürlüklərinin dəyişilməsi qrafiki göstərilmişdir. Və bizdən 2 ildən sonra A və B bitkilərinin boyları arasındakı fərqin neçə santimetr olacağı soruşulur. Deməli, biz hər bitkiyə ayrı-ayrılıqda baxmalıyıq. İlk öncə A bitkisini incələsək, diqqətlə baxırıq. A bitkisi əkildiyi anda 2 santimetr olub və 4 aydan sonra 6 santimetrə qalxıb. Çünki sağ tərəfki x oxu ayları göstərir. Digər y oxu isə boyu özü də santimetrlə göstərir. Deməli, əkildikdə 2 santimetr olan abidçinin 4 ay sonra hündürlüyü 6 santimetrə qalxıb. Bu o deməkdir ki, 4 ay ərzində həmin bitki 4 santimetr böyüyüb. Abidçisi 4 ay ərzində 4 santimetr böyüyüb. Bizdən isə 2 ilə soruşursa, biz 2 ilə 24 ay olaraq götürsək, 24 ay ərzində x santimetr böyyəcək və 4x = 96 tənasubunun nəticəsi 24 verəcək. Demək ki, A bitkisinin 2 ilə ərzində 24 santimetr böyyəcək. Amma nəzərə alaq ki, A bitkisinin özünün hündürlüyü də 2 santimetr olub. 2 santimetrlik bir bitki əgər e, 24 santimetr böyüyürsə olacaq nə qədər 26 santimetr. Bu A bitkisinin boy. Həmçinin indi isə B bitkisinə baxırıq. B bitkisi isə B qrafiklə nəzər yetirsək başladıldıqda 5 santimetr idi. Yəni bitki əkildikdə 5 santimetr olub. 3 aydan sonra 7 santimetrə qalır. O zaman belə çıxır ki, həmin 3 ay ərzində bə bitkisini 2 santimetr böyüyüb. 3 ay ərzində 2 santimetr artıb. Və 24 ay ərzində x santimetr böyüyəcək və bu tənasıbun sonu bizə 16 santimetr verir. Və bə bitkisinin özünün hündürlüyü isə 5 santimetr idi. 5 santimetrlik bir bitki 16 santimetr artırsa, demək ki 21 santimetr olacaq. Və bizdən soruşulur ki, A və B bitkilərinin boyları arasındakı fərq neçə santimetrdir? 26 - 21 = 5 santimetr. Doğru cavab A variantı. Keçək də yenə növbəti suala. 55 nömrəli sual. Sual mətn məntiqi təhlil məmssusundan bir sual nümunəsidir. Deməli, riyaziyyat müəllimi X, Y, Z və T və K qruplarına çərşənbə və cümə günləri saat 9.00-dan 18.30-a qədər dərs keçir. Hər dərs 2 saat davam edir və hər dərsdən sonra müəllimin 30 dəqiqə fasiləsi olur. Və burada bəzi qeydlər, bəzi şərtlər verilib. Gəl indi bu cədvələ, mətna uyğun olaraq bir cədvəl quraq, sualı həmin cədvəl üzərindən həll edək. Ki versək bu sualda cəmi 2 parametr var əslində. Bunlardan biri saatlardır, biri isə həftənin günləridir. Digər verilən şəxslərin adlarını isə verilmiş cədvəlin damalarından qeyd etmək lazım olacaq. Aha, deməli hansı günlər? Çərşənbə və cümə günləri. Və hansı saatlarda? Deməli ilk dərs başlayır 9.00-da və davam edir, təbii ki, 2 saat davam edirsə 11:00-a qədər. Yarım saatlıq fasilə, digər dərs 11:30-da başlayacaq. Davam edəcək 13:30-a qədər. Yenə yarım saatlıq fasilədən sonra 14:00-da növbəti dərs başlayır. Davam edir 16:00-a qədər. Yarım saatlıq fasilə və 16:30-da növbəti dərs başlayır və bitəcək 18:30-da. Bizə də 18:30-a qədər e, deməli müəllimin dərsi olduğu qeyd olunub. İndi isə gəlin görək, hansı günlər, hansı siniflərə dərsi var, bu barədə qeydlər nə deyir? Deyir ki, eyni gündə bir qrupa yalnız bir dəfə dərs keçilir. X qrupuna çərşənbə günü K-dan dərhal sonra çərşənbə gününə baxsaq, K-dan dərhal sonra X qrupuna dərs olmalıdır. Cümə günü isə Y-dən dərhal əvvəl dərs keçilir. X qrupuna Y-dən dərhal əvvəl dərs keçilir cümə günü. Bunlar əlavə qeydlərdir, kənardan aparırıq. Sonra deyir ki, Z qrupunun dərsi cümə günü müəllimin son tənəffüsündən sonra olur. Son tənəffüsü 16:00-dadırsa, deməli ən sonuncu 16:30, 18:30 qrupuna aiddir Z dərsinin. Z qrupunun dərsi. Və aşağıda belə bir cümlə var. Des T qrupu çarşənbə günü 17.00-də dərslə olur. Çarşənbə günü 17.00-də dərslədirsə, demək ki 16.30-18.30 qrupunun dərsindədir. K və Z qruplarına cəmi 2 saat dərs var. Yəni K və Z bir dəfə dərslə olacaqdır. Çünki bir dərs 2 saat davam eləyir. Digər qruplar isə 4 saat dərs keçirilir. Yəni onlara 2 dəfə hər iki gündə dərs olacaqdı. Deməli, 1K-ya bir, bir də Z-də cəmi 2 saat, yəni 1 dəfə dərs var. Demək ki, biz Z-ni artıq tapmışıqsa, artıq Z-ni heç bir yerə yazmayacağıq. Başqa yerə Z yazmaq olmaz. Plus çərşənbə günündə K-nın harda olduğunu təxminən bilirik, X-dən əvvəl olacaq. Bunu biz bir neçə versiyada yaza bilərik ya E, deməli x-i 14-nola yazsaq, k-nı 11-30-a yazacağıq və yafud alternativ bir versiyada x 11-30 qrupunda olsa, k 9 qrupunda olacaq. Yəni hər ikisindən biri ola bilər. Bu deməkdir ki, artıq cümə günündə k-ya dərsi yoxdur. Mətnə əsasən, həmçinin sağ tərəfdə də x və y qrupları cümə günündə bura diqqət etsək, ard-arda dərsdə olmadılar. Bunun da 2 ehtimalı var. Ya XY 9 və 11 30 qruplarını ard-arda arda yazmaq lazımdır və ya futdakı 11 30 və 14 00 nömrəli qrupları ard-arda yazmaq lazımdır. Əslində sualın ə, sonda verilən sual hissəsi heç də o qədər çətin deyil, çünki biz suala diqqət eləsək, bizdən sadəcə olaraq cümə günü 15 00-da hansı qruplara dərs keçə bilər? 15 00 deyərkən, burada 14 00 16.00 qrupundan söhbət gedir. Yəni sual bu qrup üzrənə verilibdi. Həmin qrupda heç vaxt Z-də dərs keçə bilməz, çünki biz bilirik ki, Z-də yalnız bir dəfə dərs ola bilər. A variantı, B variantı, E variantı getdi. Və cavablarda heç vaxt K da ola bilməz, çünki K-yə dərs Çərşənbə günüdür. Çərşənbə günü K-yə dərs keçirsə, artıq cümə günü olmaz. K-yə bir dəfə dərs keçilməlidir. Cavab variantlarından K-nı da silsək, doğru cavabımız olacaq y və t. Çünki t-yə növbəti dərsə 2 dəfə ola bilər, y-ə 2 dəfə dərs keçə bilər və s. Ona görə də doğru doğru cavabımız olacaq C variantı. Yadda saxlayırıq ki, biz bunu variantlar içərisindən seçmiş olduq. 56 nömrəli suala baxırıq. Sual: Fəza fiqurları, kublar mövzusundan bağlı verilmiş kubun Bağlı versiyasında soruşulması tipli bir sualdır. Yəni bizə hər hansısa bir kub verilib və həmin kubun e, digər bir forması, digər bir e, formadan görünüşü hansıdır bu soruşulur və qeyd olunub ki, kubun altı üzü də fərqlidir. Bu deməkdir ki, kubun üstündə məsələn mən bir dənə x üzü görürəmsə, növbəti ikinci bir x üzü ola bilməz. Variantda gördüyüm x-lər həmin bu x-lərdir. Və həmçinin bu digər üzlərinə də aiddir. Biz indi kubun eynisini necə tapa bilərik? İmtahanda təbii ki, pozan versiyalarından istifadə eləmək lazımdır. Əgər şərait varsa, pozan versiyalarla sualın həllini daha rahat tapa bilərik. Amma əgər pozanımız yoxdursa, biz nəzəriyyə ilə də sualı tapa bilərik. Deməli, kubda saat əqrəbi, üzlərin dayanma şəkli, qarşı üzlər məsələləri ön plandadır. Təbii ki, burada qarşı üzlər məsələsi ön plana keçməyəcək. Biz belə eləyə bilərik. Məsələn A və B variantlarını ilk olaraq yoxluyuruq. Çünki A və B variantlarında olan üzlər sırf şərtdə verilmiş kubda olan üzlərdir. Gəlin öncə baxaq, burada üzlər necə yerləşib. X kvadrat və şahmat sırası ilə yerləşib. A variantında isə x kvadrat və şahmat sırasıdır. B variantında həmçinin x kvadrat və şahmat sırasıdır. Və ya x D variantını da yoxlaya bilərik. D variantında fikir versəsəz, baxın, kvadratdan sonra şah mat gəldikdə növbəti fiqur X olmalıdır. Əgər sıra belə gedibsə, amma sən D variantında kvadratdan sonra şah matı gördükdən sonra e, nöqtə, yəni X-i görmürsənsə, bu yanlış cavab sayılmış olur. Amma A variantında indi doğruluğu ilə əlavə, e, yəni sağ dəqiqəbindən əlavə biz dayanma şərtinə də diqqət etsək, baxın, bura üçünün birləşmə nöqtəsində Həmin yuxarıdakı ağ-qara kvadratların qara hissəsi mərkəzi diaqonalın üzərindədir. Amma A variantında həmin o x-in birləşmə yerinə birləşən hissədə qara kvadrat yox, ağ kvadrat dayanır. Və ya xot həmin o tək kvadrat ilə qoşa qara kvadratlar bir-birindən yaxın, yapışıq olmamaldır. Amma A variantında həmin tək kvadrat digər bir hissədə, uzaq bir hissədə yerləşib. Deməli nədir? Yanlışdır qurularaq da A variantının necə dayandığını görə bilərik, amma yanlışlıq gözə çarparsa əlavə qeydə ehtiyac yoxdur. B variantına baxaq. B variantında sadəiqrəbi doğru idi. İndi isə formaya baxırıq. Baxın, mərkəzdə qara kvadrat, variantda da mərkəzdə qara kvadrat. Tək qara kvadrat gəlib qoşa hissələrin olan ağ-qara üzə yapışıq, amma x-dən uzaq məsafədədirsə variantdadə elədir. Baxın, x-dən kənar dayanıb, amma nicəyə yapışıqdır. Və ya fırlatma ilə bu cavabın gəlin doğru olduğunu isbat edək. Deməli, yuxarıdakı variantdan B variantını almaq üçün şəkli ilk öncə sola doğru açıraq. Bu şəkil sola doğru açdıqda belə bir vəziyyət alınacaq. Sağda olan x üzü kubun üstünə qalxacaq. Öndə olan kvadrat sola doğru elə yerindəcə aşağı acaq. Və üstəki hissə isə sol tərəfdə gedib yerləşib və hansı formada? Burda onun bir açılış vəziyyətini də çəkirəm ki, solda onun dayanma vəziyyəti bu vəziyyətdədir. Baxın belə. Amma biz onu alhazırda görmürük əslində. Mən sadəcə olaraq uzun uzadılmasını çəkmişəm. İndi isə çəkdiyim bu şəkli sağa doğru fırlatsaq solda çəkdiyim uzadılma bu dəfə önə gələcək. Qaranın biri yuxarı hissədə, sağda, biri isə aşağı hissədə solda dayanır. Sonra yuxarıdakı x eləcə yerində qalacaq. Və qabaqda olan kvadrat isə sağa keçəcək. Diqqətlə baxırsızsa, bu kub sırf B variantındakı kubdur. İki mərhələli şəkildə bir dəfə sola aşırma, bir dəfə isə oturacağı yerində qalmaq şərti ilə sağa fırlatma nəticəsində B-ni almaq oldu. Digər variantların yanlışlığını gəlin isbat edək. B variantındakı vəziyyəti yaratmaq üçün biz şərtdə verilmiş kubu sola aşırmalıyıq ki, öndə olan kvadrat C-də olan vəziyyətdə dayansın. Amma o şəkli sola aşırdıqda, elə burada çəkdiyimiz kimi x üstə qalmalıdı. Amma şəkillə fikri versəsəz, yuxarıda x dayanmayıb. C variantı ona görə yanlışdır. D variantında vəziyyət yaratmaq üçün bildirdiyimiz kimi baxın bayaq ki sağa doğru istiqaməti kvadrat, ağ-qara kvadrat və x Kvadratdan sonra ağ qara kvadrat gəldikdə öndə x dayanmalı idi. Bu da yanlışdır. E variantını almaq üçün şəkil arxaya doğru aşırmalıdır. Geri aşırdırıq və kvadrat qalxır üstə. Amma kvadrat üstə qalxıb burada dayandıqda bu hissədə problem yoxdur. Amma x-də heç bir dəyişiklik olmamalı idi. Sağda yenə də x olmalı idi. Ona görə E variantı da yanlışdır. Amma B variantı doğrudur. Növbəti sualımız 57 nömrəli sual. Dörd yerə qatlanmış vərəqdə kəsiiklər edilib. Fikirlə vərəqi açın və uyğun olan cavab variantını seçin. Qatlanmış hissələr 40-40 xətlərlə göstərilmişdir. O zaman biz fikir versək, əgər burdakı sağ tərəfdəki 40-40 xətlərdirsə, deməkdir ki, fiqurun ilk öncə sağ tərəfi sol tərəfinə doğru qatlandı, qatlanıbdır. İkindən üçüncüyə doğru diqqət etsək, şəklin yuxarı hissəsi yarıdan bölünüb və aşağı qatlanıb. Kəsişiklər mövzusunda yadda saxlayın ki, şəklin sonunda qalan hissə, baxın bu hissə hansı hissədir? 4 yerə bölsək şəkli, sol aşağı hissə. Variantda sol aşağı hissə olduğu kimi qalmalıdır. Yəni onun üzərində heç bir dəyişiklik olmamalıdır. A, B və E variantlarına baxsasaz, ümumiyyətlə çorda nöqtə olmadığı üçün bu 3 üç variantı silirəcəyik. C və D variantlarında isə azca bir fərqlər var. Biz ilk öncə şəkli geri açmaq üçün yuxarı açmalıyıq, sonra isə sağa bərpa etməliyik. O zaman birinci növbədə şəkli yuxarı açsaq, Birinci növbədə üçbucaq düzgül effektinə çevriləcək. Yanında nöqtə olacaq və arxasıcə isə bu yarpağa oxşayan bir elipsə oxşayan fiqur dayanadıq. D variantına fikir versək, nöqtənin istiqaməti yanlış yerdə dayanıb. Doğru cavab olacaq C variantı. C variantında həqiqətən biz bu fiquru ortadan bölsək, sonra sağa çıxdıqda sağ tərəf sol tərəfin tam simmetrik düzgü əksidir. Doğru cavab C variantı. 58 nömrəli sual. Verilən sözlər arasındakı məntiqi əlaqəyə əsasən analoji variantı seç. Ot və çəmən arasındakı əlaqə nədir? Ot çəmənlikdə olur, çəmənliyin üzərinə örtür. Güzgü şüşə. Şüşə güzgüdə olur. Üzrünüzə xin. Şüşə güzgüdə olur. Bu yanlışdır. A variantı silah, mübahisə. Heç bir əlaqə yoxdur. Meyvə, alma. Alma meyvənin növüdür. Çimərlik günəşdə də üzərinə örtmə ilə bağlı heç bir əlaqə yoxdur. Amma qum səhrada olur, səhranın üstünü örtür. Doğru cavab C variant. 59 nömrəli sual 2022-ci ilin qəbul imtahanının sualıdır. Diqqətlə qulaq asırıq və çətin tipli, ağır tipli bir sual sayılır. 10 metrli dirəyin ən hündür hissəsindən yolun qarşı tərəfindəki binanın damına 50 metrli kabel çəkilmişdir. Gəlin bunu bir sxematik olaraq qeyd edəyək. Bu bir bina olsa və bu isə şərti olaraq 10 metrli dirək olsa Buradan 50 metrlik bir kabel çəkilmişdir. Bu isə kabeldir. Və küçənin uzunluğu 14 metrdir. Küçənin eni 14 metrdir. Küçənin enini 16 metr artırsaq, dirəyi nə qədər artırmalıyıq? İlk öncə biz burdan Binanın hündürlüyünü tapmalıyıq. Binanın hündürlüyünü tapmaq üçün belə bir məntiq gəli sürə bilərik. Burdan bir xətt çəkirik. Əgər aşağı 14 metrdirsə, deməli yuxarıda 14-dür. Bu hissəni müəyyənləşdirsək, bura A yazırıq, hər hansı bir hərf yazırıq. Baxın, əmələ gələn fiqura fikir versəz, bu bir düzbucaqlı üçbucaq oldu və düzbucaqlı üçbucaqda A və B üçbucağın katetləri, C isə hipotenuz olarsa, Fagor teoreminə görə, betonzun kvadratı katetlərin kvadratlar cəmi. O zaman a-nın kvadratı ilə 14-ün kvadratını cəmləyirik, bərabər olur 50-nin kvadratına. Buradan a kvadratı 2304-ə bərabər olacaq. a isə 48-ə bərabər olacaq. Deməli, a-nın dayandığı hissə 48 metrdir. Yəni bu hissə 48 metrdir. Və aşağı hissə də 10 metrdirsə, deməli bina ümumi 58 metrə bərabərdir. Aşağı hissə də 10 metrdir. İndi isə deyir ki, küçənin enini 16 metr artırırıq. Tutaq ki, 16 metr əlavə etdik. O zaman artıq küçə olacaq nə qədər? 30 metr. Təbii ki, kabeldə heç bir dəyişiklik şərti verilmədiyi üçün Həmin yenə də 50 metrlik kabeli yenidən çəkirsə, demək ki, dirək müəyyən bir uzunluqda artmalıdır. Artan hissəsinin uzunluğunu tapmağı soruşur bizdən. Yəni baxın. Bu hissə, bax burdan sonrası artıb. Bu hissənin uzunluğu soruşulur. Bunun üçün nə edə bilərik? Əgər biz burdan yenidən bir dənə xətt çəkib yeni bir düzbucaqlı üçbucaq yaratsaq, Əvvəlcə aşağı 14 idi, 16 da artdı, artıq kiçə 30-dur. Bura 30 yazırıq. Kabel yenə 50-dir. 50 və 30 olduqda bura bir dənə x atsax, yenə eyni düsturla x kvadratı + 30-un kvadratı = 50-nin kvadratına. X-in kvadratı 1600-ə bərabərdirsə, x olacaq 40-a bərabər. Demək ki, sağda x yazdığımız hissə nə qədər də hündürlüyü 40-a bərabərdir. Burdan qeyd elirik. Bu xətt 40-dır. Əgər o xətt 40-dırsa və əvvəlcə olan bu işarələdiyimiz hissə 48-dirsə, deməli bunun alt hissəsi 8 metr olacaq. Ümumi 48 olması üçün yuxarısı 40, aşağısı 8-dir. Xətlərin uzunluğuna diqqət etmirik, onu şərtdə olaraq çəkmişik. Baxın, mənim solda nə qədər artdığını öyrənmək istədiyim hissə ilə sağda yazdığım 8 metrlik hissə bərabər ölçüdədir. O zaman elə soldakı hissə də 8 metrdir. Baxın, biz bu hissəni axtarırıq. Bura olacaq nə qədər? 8 metr. Doğru cavabımız B variantı. Növbəti suala keçirik. 60 nömrəli sual. Bu sual mətnin məntiqi təhlilinə aid olan bir sual nümunəsidir. İlk öncə sualın şərtini oxuyaq. Sadiq, Bəxtiyar, Orxan, Turan və Mirhadad tələbələri Tarix, kimya, coğrafiya, fizika və hüquq fakültələrində oxuyurlar. Mətnə həll etmək üçün, ümumiyyətlə bütün mətnləri həll etmək üçün iki parametrlı mətnlərdə biz parametrlərə uyğun olaraq, parametrlərin sayına uyğun olaraq bir cədvəl qurmalıyıq. Axıra keç 5 parametr var. və cədvəlin bir tərəfindən şəxslərin adını, digər tərəfindən isə fakültələrin adını yazmalıyıq. Verilən şərtlərə uyğun olaraq cədvəlin üzərindən plus minus işarələri qeyd edəcəyik. Deməli fakültələr hansı fakültələrdir? Tarix, coğrafiya. Tarix, kimya, coğrafiya. fizika və riyaziyyat. Və şagirdlərin adlarını isə cədvəlin digər tərəfinə qeyd edərik. Sadiq, Məxtiyar, Orxan, Turan və Mirhad. Əgər cümlələrə qeyd etsək, Sadiq ya tarix ya coğrafiya fakültəsində oxuyur. Ya tarix ya coğrafiya fakültəsində oxuyur, digər fakültələrə minus atırıq. Vəxtiyar ya kimya ya da coğrafiya fakültəsində oxuyur. Ya kimya ya coğrafiya fakültəsində minus atırıq. Orxan ya tarix ya coğrafiya ya da hüquq fakültəsində oxuyur. Turan ya fizika Ya da hüquq fakültəsində oxuyur. Mirhad isə ya fizika ya da coğrafiya fakültəsində oxuyur. Minus atırıq. Və cədvələ diqqət etsək, hər kəsin qarşısında 2 nöqtə qalıb, yəni ehtimala gedir. Və fakültələri sütununa diqqət etsək, kimiya fakültəsində nə Sadiq oxumur, nə Orxan oxumur, nə Turan, nə Mirhad oxumur və hərə bir fakültədə oxumalıdırsa, demək ki, kimiyada oxuyan şəxs bəxtiyar. O zaman bəxtiyar üçün coğrafiyada minus atırıq. Və cədvələ diqqət etsək, artıq yenə də hər bir fakültənin qarşısında 2 nöqtə qalıb, 3 nöqtə qalıb. Heç nəyi dəqiq tapmaq olmaz. Bizim tapdığımız yalnız bəxtiyarın kimya fakültəsində oxumağıdır. Sual da belədir ki, hansı mütləq doğrudur? Variantlara fikir versək, gözə batır ki, C variantda yazılıb. Bəxtiyar Kimya fakültəsində oxuyur. Doğru cavabımız C variantı. Digər cümlələrin mütləq doğru olduğuna bağlı heç bir cümlə işdə də bilmərik. Davam edək 61 nömrəli suala. 9 fərqli hərfin hərəsinin cəxsi 1-dən 9-a qədər olan ədədlərdən birinə uyğundur. Hətərlərin vəziyyətlərini nəzərə alaraq hərflərin ifadə etdiyi ədədləri müəyyən edin. Z hərfi tərəzdə yoxdur. Əgər 9 fərqli rəqəm deyilsə, həmin 9 rəqəmi tərəzinin yanından yazmağınız məsləhətdir. Çünki istifadə etdiyiniz hərflərin üzərinə xətt çəkmək artıq onları tapmaq deməkdir. Və bir növ rahatlıq anlamına gəlir. Gəlin tərəziyə fikir verək. Deməli, biri tərəzdə olmayacaq. Tərəzinin üzərində 8 fiqur var. 1-ci tərəziyə diqqət eləsək, 1-ci tərəzi tarazdır və 5r 4b-yə bərabərdir. 5 dənə r-in çəkisi 4 dənə b-yə necə bərabər ola bilər? Yalnız 5 və 4 qiymətlərinin. Deməli qeyd edirik, 4 dənə 5 5 dənə 4-ə bərabərdir. r 5-dir. b isə 4. -dür. Sonra əgər r 5-dirsə, biz sağdakı r-ya da 5 yazsaq, 2 dənə c-nin çəkisi 5-dən daha yüngüldür. Fikir verisiz ikinci tərəzi bir qədər əyilir. Bu 2 dənə 1 də ola bilər. Və ya xod bu 2 dənə 2 də ola bilər. Burda 2 versiya yaranır. C ya 1-dir ya 2-dir. İndi 3-cü tərəziyə baxırıq. 2 dənə F, 1 dənə C-yə bərabərdir. Mən C-yə əgər 1 versəm, F-ə 1 verə bilmərəm. Plus C-yə 2 versəm, yenə F-ə 1 verə bilmərəm. Çünki əgər C 2 qiymətini alsa, F 1 qiymətini aldıqda C-nin də qiyməti 2 olacaqdır. Yəni F-in qiyməti 1 ola bilməz, 2 ola bilməz. C-nin qiyməti 2 ola bilməz. Amma F-ə 2 də verə bilmərik. Niyə? Çünki F-ə 2 versək G-nin qiyməti 4 olacaq və B artıq 4 qiymətini alıb. Bəs o zaman F-ə nəçə vermək olar? F-ə 2 dənə 3 desək G 6-ya bərabər olacaq. 2 dənə 4 də deyə bilmərik, çünki 4-ü istifadə etmişik. O zaman F-lər olacaq 3 3 = 6. F 3 G 6-dır. Sonra 2 dənə j k ilə a-nın cəminə bərabərdir. Qalan rəqəmlərimizi bir dənə göz önünə yazsaq, baxın əsas əlimizdə olan rəqəmlər 1 2 7. 1 2-dən hər hansısa biri, 7 8 9 bunlardan istifadə eləyə bilərik. Baxın 2j k ilə a-nın cəminə bərabərdir. Düşünsək burada 2 dənə 8 yazsaq j-lərə 16, sağ tərəfdə isə 7 və 9 da bir yerdə nə qədər eləyir? 16 edir. Demək ki, 8-ə j yazırıq. K ilə a 7 də ola bilər, 9 da ola bilər. Burda 2 seçim yaranır. Dəqiq bilmirik hansı hansıdır. Plus bir dənə də hərf tərəzdə yoxdusa, c1 olsa z hərfi 2 olacaq. Z2 olsa z1 olsa c hərfi 2 olacaq. Deməli, burda da 1 və 2 çəkilər C və Z arasında bölüşdürülür. Sual belədir: Hərflərdən hansılarının çəkiləri mütləq cüt ədədlərdir? Biz dəqiq olaraq 4 kq-lıq çəkinin B olduğunu görürük. Deməli, 7 nömrəli hər mütləq cüt ədəddir, 4 kq-dır. Sonra 6 kq-lıq çəki C hərfidir. Bu da cüt ədəddir. Sonra J-yə baxsaq, J 8 kq-dır. Sağda yazdığım seçkilərə baxsız, bu da mütləq cüt ədəddir. Amma 7 ilə 9, A ilə K-də çox adam fikirləşir ki, bəs bunlar məlum deyil, amma istəyir 7 olsun, istəyir 9 olsun. A və K heç vaxt cüt ədəd ola bilməz. F 3-dür, bu da ola bilməz. C və Z isə, bunların hər hansısa biri 2 kq-dır, amma dəqiq bilinmir. Şərtdə bizdən mütləq sözünü istifadə etdiyi üçün, demək ki, biz götürməliyik 2-ni, 5-i və 7-ni. Doğru cavabımız olacaq E variantı. Əlbəttə sualımız 62 nömrəli sual. Sual əvəzinə uyğun olan variantı seçin. Rebuslar mövzuna aid olan bir sualdır yenə. Ə e, diqqətlə fikir versəz, burada qeyri-aşkar tipli bir sualdır və 2 və 3-dən 7 alınır, çünki 2 və 3 yan tərəflərdədir. 7 isə yuxarıdadır. 1 və 6-dan 8 alınır, 4 və 7-dən isə 15 alınır. Sualı bu formada kənara köçürmək daha məsləhətlidir, çünki qeyri-aşkar tipli suala çevrilir və sual daha rahat görünür. Sualın qaydası belədir: 2 * a = b. Deməli, soldakı ədədi 2-yə vururuq, üzərinə gəlirik sağdakını. Soldakı ədədi 2-yə vururuq, üzərinə gəlirik sağdakını. 2 * 4 = 8 + 7 = 15-ə bərabər. İndi burada da 5 və 2-dən sual işarəsi alınıbsa, 2-ni 5-ə vurub üzərinə 2 gəldikdə doğru cavab 12 eləyəcək. Sualın yerinə 12 yazırıq. 63 nömrəli sualda isə garajda ümumi avtomobil sayı 750-dir. Yük avtomobilləri ümumi olaraq 6 təkərlidir, mini avtomobilləri isə 4 təkərlidir. Olmaqla ümumi təkər sayı 3024-dür. Mini avtomobillərin sayı nə qədərdir? Yük və mini avtomobillərin cəmi sayı 750-dirsə Yük avtomobillərinin sayını eləcə y ilə, mini avtomobillərin m ilə işarə etsək, bərabər olacaq 750-yə. Sonra yük avtomobillərinin 6 təkəri varsa, y sayı də avtomobilin hərəsinin 6 təkəri 6y, m sayı də mini avtomobilin hərəsinin 4 təkəri 4m bərabər olacaq 3024-ə. Misalı sistem tənliyi alsaq, İndi baxın bizdən mini avtomobillərin soruşulur. Ona görə bir dəfəyə cavab almaq üçün y-dan azad olmaq lazımdır. İki cür versiyalla həll etmək olar. Təbii ki, əvəzləməklə y-nin yerinə 750 - m yazmaq və ya xod yuxarı hissəni 6-ya vurmaq. Əgər yuxarını 6-ya vursaq olacaq 6y + 6m = 750 vurulsun 6-ya, yəni 4500. Əgər aşağıdan yuxarına çıxsaq 6y - 6y ixtisar getsə qalacaq 2m bərabərdir 1476-ya. Buradan isə m-in qiyməti bərabər olacaq 738-ə. Demək ki, 738 dənə mini avtomobili var. Əgər üç avtomobilin soruşulsaydı, o zaman m-in yerinə 738 yazıb y-in qiymətini 12 ala bilərdi. 64 nömrəli sual fiqur tamamlanması mövzusuna aiddir. Fiqur tamamlanması tipli suallarda biz bilirik ki 1-ci verilmiş şəkillə 2-ci verilmiş şəkil toplanır, bərabər olur 3-cü verilmiş şəkillə soruşulan 4-cü şəkilin cəminə. İlk öncə biz verilmiş 1 və 2-ci şəkilləri üst-üstə köçürməliyik. Baxın, bunları üst-üstə çəkdikdə burdan bir xətt düşür aşağıyı, burdan bir xətt düşür aşağıyı, nöqtələrdən istifadə edib xətləri asan şəkildə çəkə bilərik. 1-ci və 2-ci fiqurları birləşdirdikdən sonra 3-cü fiqurun üzərində 2-ci aldığımız bu fiqura bərabər olması üçün əksik olan nə parçalar varsa, onları çəkməliyik. 1-ci növbədə aşağıdan bütöv bir, bir xətt çəkməliyik. Ona görə E variantını silirik. E variantda aşağıdan xətt çəkilməyibdi. Daha sonra D variantında, A variantında və C variantında isə ortadan bir xətt çəkilib, amma bu xəttə ehtiyac yoxdur, çünki o xətt 3-cü şəklin özündə qeyd olunubdu. E, o zaman biz əlavə nə qeydlər apara bilərik? Variant çıxda getmədik. Gəlin şəklə özümüz sona qədər çəkək. Burdan bir xətt, ikinci xətt, üçüncü xətt. Xət. Şəkil burdan aşağıya doğru çəkilməlidir. Və yuxarı hissənin sağ tərəfi xəttlə olaraq çəkilməlidir. O, qeyd etdiyimiz xətlər B variantında göstərilir. Amma daha rahat üsulla A variantında, D variantda və C variantda ortadan keçən xəttin olması onların yanlış cavab olmasını na işarə edir. Doğru cavabımız olacaq B variantı. Növbəti suala keçirik. 65 nömrəli sual. Anaqramlar mövzusundan olan bir sualdır. Anaqramlarda biz hərflərin yeri dəyişmiş ə variantları düzəldərək yeni sözlər yaradırıq və onların içərisində 4-ü eyni mənalıdır, biri isə başqa mənalı bir sözdür. Məsələn, A variantındakı sözlərdən biz arayış sözünü düzəldə bilərik. B variantındakı sözlər ərizədir. C variantında akt, D variantında povest, E variantında isə izahat A variantı, B variantı, C və E variantlarının hər biri sənəd növləridir. D variantı isə ədəbiyyata aiddir və əsərdir. Əsər formasıdır. Növbəti 66 nömrəli sual. P = 3 olarsa, rənglənmiş hissənin sahəsi neçə sahə vahidinə bərabər olar? Sahə sualları ilə bağlı olan suallarda əgər birinci növbədə diqqətli olmalıyıq ki, bizdən rənglənmiş yoxsa rənglənməmiş hissənin mi soruşulur? Burda diqqətli olsasınız görürsüz ki, rənglənmiş hissənin sahəsini istəyir. Əgər rənglənmiş hissənin sahəsini istəyirsə, iki cür sahə tapma forması var. Ya verilmiş sahəni tapırıq, hər hansısa bir fiqura bənzədə bilsək. Əgər verilmiş hissənin sahəsini tapa bilməsək, o zaman rənglənmişi tapa bilmiriksə, rənglənməmiş hissəni tapıb, deməli, ümumi hissədən çıxaraq da rənglənmiş hissəni hesablamaq mümkündür. Burda da baxdıqda görürük ki, rənglənmiş hissə Hər hansısa bir bildiyimiz bir fiqur deyil. Amma rənglənməmiş hissə, yəni ağ hissə görürük ki dairədir. Demək ki dairəni tapıb ümumi sahədən çıxmaq daha uyğun olar. Fikir verilsə kvadratların üzərinə 1-1 yazılıb, yəni bir kvadratın sahəsi və yaxud tərəfi 1 sahə vahidinə bərabərdir. O zaman fiqurun eni və uzunluğunu nə fikirsək yuxarı hissə 8 Sol tərəf isə 8-dir. Yəni bu fiqur kvadratdır. 8-in 8-ə kvadratının sahəsi təbii ki, olacaq 64. Həmin bu 64-dən içəridə verilmiş dairənin sahəsini çıxmaq lazımdır. Dairəyə də fikir versəsəz, dairənin meta bunu dairə olduğunu isbatlamalıyıq. Fikirsək 6-nın 6-ya dır uzunluq diametrlər. O zaman e, deməli dairəyə dairədir bu fiqur və burda mərkəz qoysaq sağ tərəf olacaq 3 santimetr və ya bunu yuxarıdan da ölçə bilərik. Fikir versə bax bu hissəyə bərabərdir. Xəttlə olaraq aşağıda çəksəsə 3 santimetrdir. Və dairənin sahə düsturu S bərabərdir pi r kvadratıdır. Əgər bizdən pi-ni 3 olaraq veribsə, radiusu isə 3 olaraq götürdüyüsə, deməli burdan dairənin sahəsi olacaq 27. -dir. 64 bütün fiqurun sahəsi, 27 isə rənglənməmiş ağ hissənin sahəsidir bütün fiqurdan ağ hissəni çıxıb e, deməli rəngli hissənin sahəsini 37 santimetr kvadrat ala bilərik. Doğru cavabımız olacaq A variantı. 67 nömrəli suala keçirik. Verilən açılışa uyğun olan variantı seç. Sual: Fəza fiqurları, kublar mövzusundan bir sual nümunəsidir. E, əvvəlki sualda da biz azca xatırladıq ki, sualları həll edərkən qarşı yüzlər saat əqrəbi Orientasiya, dayanma vəziyyəti bu tipli qaydalara riayət etməlidir. Bu sualda qarşı yüzlərin çıxılması qaydası mümkün olmayacaq, çünki burada bəzi üzlərdən 2 dənədir, diaqonallardır. Deməli, xətlərdir. Bunlar 2 dənədir və ona görə qarşı yüzləri çıxmaq uyğun deyil. Gəlin A variantını yoxlayaq. Kubla bağlı olan suallarda variantları bir-bir yoxlamaq Ə, deməli daha elverişlidir, ən uyğun usuldur və məsləhət bilərdim ki, hər hansısa bir variantı tapsaq belə digər variantların niyə səhv olduğunu belə isbatlayaq. Məsələn, A variantında x var, diaqonal var, düz xətt var. Əgər A variantını yoxlayıramsa, x-i götürürəmsə bir üç kimi, təbii ki, A variantında olan düz xətt bu aşağıdakı deyil, çünki o x-ə qarşı düzdür. Elə yanında ona birləşmiş düz xəttdir götürürük. Və əgər bu düz xətti götürürəmsə Ya diagonal da bu aşağıdakı deyil. Çünki o düz xəttə qarşıdır. Fikir şey verisiz. O zaman sağdakı diagonal götürürəm və həmin diagonalı 2 dəfə aşıraraq yuxarıya düz xəttin yanına gətirirəm. Bu 1 dəfə aşma, bu isə 2-ci dəfə aşma. İndi gəlin 1 dəfə də hətta aşıra bilərəm. Belə və bir vəziyyətdə istəsəm gətirib yanlarına çəkə bilərəm. Və indi gəlin burdan saat istiqaməti qaydasını yoxlayaq. Oxuram ki, sıra necə gedir? Düz xətt, x və diaqonal. Düz xətt, x və diaqonal. Amma mən A variantında buna fikir versəm, A variantında sağ əqrəbini necə qururam? Yuxarıda mən düz xəttdən başladımsa, orientasiyanı qurmaq üçün burada da düz xətt, diaqonal, sonra x. Yuxarıda düz xəttdən sonra x gəlirdi, amma aşağıda düz xəttdən sonra diaqonal gəldi. Demək ki, bu A variantı yanlışdır. İsə digər B variantını yoxlamağa. B variantında 2 diaqonal və 1 dairə var. Təbii ki, bu yanlışdır, çünki 2 diaqonal ilə dairə yan-boyan ola bilməz. Diaqonallardan bir dənəsi dairənin qarşı üzüdür. C variantını yoxlayırıq. Dairə, X və düz xətt. Dairəni fırladıb X-in yanına gətirirəm. Təbii ki, dairə olduğu üçün 2 dəfə fırladıb yuxarıya qaldırmaq mümkündür. E, düzdür. Bu fiquru aşırtdıqda 90 dərəcə fırlada-fırlada yuxarı qaldırmalıyam, amma dairə simmetrik olduğu üçün e, uzun şəkildə yazmaq istəmədim. Düz xətt də təbii ki, x-in altındakı düz xəttdir. Digəri x-ə qarşıdır. O zaman C variantında söhbət bu 3 dənə üzlən gedir. Orientasiyanı belə yoxlamadan səhv olduğunu deyəcəm, çünki burdakı düz xətt x-ə perpendikulyardır, x-i kəsir, amma C variantındakı düz xətt x-ə paralleldir. Bu da yanlışdır. B variantında 2 düz xətt ilə bir x göstərilib. Bu mümkün ola bilməz, çünki e, deməli düz xətlərdən bir dənəsi, ən azı biri x ilə qarşı düzdür. Bunu sildiyi getdi. Yerdə bir dənə E variantı qalıb. Çox güman ki, cavab da elə odur. Gəlin belə eləyək. Yuxarıdakı x-i düşürdək aşağı. Niyə? Çünki E variantında x, diaqonal və dairə var. Dairədən söhbət gedirsə, diaqonal bu sağdakı deyil x-i götürüb gətiririk bura. Və artıq heç bir qayda belə yoxlamağa ehtiyac qalmır, çünki şəkli görmək olur artıq. x-in sağ tərəfində diaqonal, x-in üstündə isə dairə dayanıbdı. Dairəni çünki biz bir dəfədə aşağı, aşağı aşıra bilərik. O çıqaldı qay və yaxud baxın 2 dənə qayda ilə deyəcəm. Bir görünüş vəziyyəti, bir də qay nəzəri qayda ilə. Nəzəri qayda ilə sağ əqrəb istiqaməti yoxlasaq dairə, diaqonal və x gəlir. Dairə, diaqonal və x gəlir. Deməli doğru gəlir. Amma bir dənə indi burda dayanma vəziyyəti anlayışı nədir? Düzdür, dairə və x-in heç bir görünüşü olmayacaq, çünki simmetrik fiqurlardır. Ammetyaqanalə baxsaq bu diaqonal mərkəzdən keçir. Yəni bax görürsüz gəlib düz orta hissəyə birləşib və E variantında da həmin diaqonal orta hissəyə birləşib. Yəni təsadüfən diaqonalın istiqamətini tərsinə çəksəydi bu doğru cavab olmayacaqdı. Burdan ikinci qayda ilə başa salım görüntü məsələsi. Görünüş olaraq təsəvvürlə tapmaq. Nə edirik? Götürürük bu 3 dənə özü. Elə bir vəziyyətə gətirəyik ki, x qabaqda diaqonal yanında olsun. Bu şəkildə bir dəfə 90 dərəcə sağa aşırmaq olar. Yəni bütün fiquru deyil, yalnız bizə lazım olan 3 dənə fiquru aşırdıram sağa. O zaman belə bir şəkil almış oluram. Və indi mənim çəkdiyim şəkli və E variantına fikir versəniz, həmin şəkildən E variantının alındığını görmüş ola bilərik. Deməli, di diaqonalı sağda, dairəni də üstə qatlasaq bir kub yığa bilərik. Əbəttə sala keçək. 68 nömrəli sual. 3 eyni şüşə şüşə lövhə üzərinə boya ilə fərqli naxışlar vurdular. Sonra bu lövhələri aşağıdakı kimi üst-üstə qoymaqla yeni naxış əldə etdilər. 3-cü lövhə hansıdır? Baxın, 1-ci və 2-ci lövhə üst-üstə qoyulub 1-ci şəkil alınır. Amma bilinmir bunların hansı 1-dir, hansı 2-dir. Məsəl üçün diaqonal xətt də hansının üzərindədir? İkinciyə baxıram. Bu isə ikinciyə və üçüncüyün birləşmiş formasıdır. Bu isə birinciyə və üçüncüyün birləşmiş formasıdır. Yəni qarışıqdır. İndi biz oradan ayırd etməliyik. Məsələn, baxıram ki, sağ, gözüm sataşır. Bu düz xəttdə. Bu düz xətt 1-lə 2-ni üst-üstə qoyanda var, 2-ni və 3-ü də üst-üstə qoyanda var, amma 1-lə 3-ü üst-üstə qoyanda yoxdur. Deməli o xətt nə 1-in, nə də 3-ün xətti deyil. O 2-nin xəttidir. 2 ilə qoyduqda üst üstdə hansı bir fiqur əmələ gəlir, amma digər bir üçü qayında əmələ gəlmir. Deməli cavab D variant ola bilməz. Sonra orada diaqonal xətti var. Diaqonal xəttinə baxırsaz, o diaqonal 2 ilə 3-ü üst üstə qoyanda yoxdur. Amma 1 ilə 3-də, 1 ilə 2-də var, 1 ilə 3-də də var. 2 ilə 3-də yoxdur. Deməli bu xətt nə 2-nin xətti deyil, nə də 3-ün xətti deyil. Bu xətt 1-ci fiqurun xəttidir. 2-də və 3-də yoxdur. Deməli B variantını və E variantında silirəm. Üçüncünün elə bir xətti ola bilməz. Bəs üfüqi xətt necə? Üfüqi xətt 1-lə 2-ni üst-üstə çəkdikdə yoxdur, görünmür. Amma 2 və 3-də, 1 və 3-də var. Demək ki, bu xətt üçüncü fiqurun xəttidir ki, 2 və 3-də görünmür, amma 1 və 3-də görünür. Daha doğrusu üstüram 1 və 2-də görünmür. Baxın, 1 və 2-ni çəkəndə yoxdur bu xətt. Deməli 1-də və 2-də deyil. Amma 1-nə üç üst üstə çəkəndə görünürsə, birin deyilsə, deməli üçdür. A variantında da o xətti çəkməyibsə, doğru cavab C variantıdır. Və yaxud qara hissələrə baxsaq, qara hissələrdən də məsəl üçün çarpa hissədə olan, baxın bu qaralar, bu istiqamətdə olan qaralar 1-nə 2-də yoxdular. 2-nə 3-də varlar amma Demək ki, o 3-cü fiqurun xəttidir. Necə ki C variantı. Çünki 1 və 2-də əmələ gəlməyibsə, görünməyibsə, deməli heç birində yoxdur. Demək ki, 3-cüdə var. Doğru cavab C variantı. Əlbəttə sualımız 69 nömrəli sualdır. Deyir ki, sual əvəzinə hansı ədəd yazılmalıdır? Və baxın, MNK bir ədəddir. KNM də bir ədəddir. Biz bu misalı həll etmək üçün vuruqlara atsax daha yaxşı olar. MNK ədədini yazsaq 10m üstəcə 10n üstəcə k çıxsın 10k üstəcə 10n üstəcə m bölünsün m k-nın açılışı 10m + k çıxılsın 10k üstəcə m çünki abc ədədinin Mərtəbələr açılışına görə, yüzlüklər 100 100-ə vurulmalıdır, onluqlar 10 10-a vurulmalıdır və təkliklər də 1-ə vurulmalıdır. ABC ədədinin açılışı belə olur. Və indi böl 11 üstə gəlsin 2 ifadəsini isə burdan əlavə eləyirik. Böl 11 üstə gəl 2. bərabərdir. Bu mötərizədən azad etsək 100m 10 + 10n + k çıxılsın 100k çıx - 10n - m bölünsün aşağıdakı ifadəni də eyni qaydada mötərzədən çıxarırıq. Yenə də böl 11 üstdəsinin 2. Və yuxarıda qalır 99 10n-lər ixtisar gedir. Qalır 99m - 99k. Aşağıda isə 9m - 9k b 11 üstə gələk 2 yuxarıdan 11-i mötərizə xaricinə çıxarsaq sadəcə 9m çıx - 9k ifadəsi qalacaq. Aşağıda isə eləcə 9m - 9k ifadəsi var. b 11 üstə gələk 2. Burdan bu ifadələr getsə, yenə də qalır 11/11 11, üstə gələk 2 və cavab eləyəcək 3-ə -hə bərabər. Doğru cavab b variantı. Və növbəti 70 nömrəli sual isə ə, bu da 2023-cü ilin yay imtahanında, 2-ci cəhddə imtahanında qəbul imtahanı sualıdır. Düsturə görə A kəmiyyəti yalnız B və C kəmiyyətlərindən asılı olaraq B ilə düz, C ilə tərs mütənasib şəkildə dəyişir. A10, C2 olduqda B300-dürsə, A450, C1 olduqda B-nin qiymətini tap. Baxın, riyazi bir ifadədir və Ə a ədədi əgər a ilə düz mütənasibdirsə, deməli bu b bölünsün 1 deməkdir. Amma c ilə tərslisə, bu isə 1 böl c deməkdir. Və bunları eyni anda mütənasib etdikdə, yadda saxlayın ki, bir ədəd kəsrin hər zaman sürəti ilə düz mütənasib olur. Niyə? Çünki mən b-nin qiymətini artırdıqca, c stabil qalarsa, a artacaq. B-ni azalsam, a azalacaq. Amma c-ni artırsam, A azalacaq, C-ni azatsam A artacaq. Bir az daha ətraflı izah edeyim. Məsəl üçün 30 bölünsün 3 10 eləyir. Amma 30-u artırıb mən 60 etsəm artıq bunun da qiyməti artıb 20 olacaq. Baxın B-ni artırdım, A da artdı. Amma gəlin ailə C-nin mütənasibliyinə baxaq. Tutalım ki burda yazırıq 60. 60-ı 1-ə bölsək 60 eləyəcək. Amma C-ni artırıb 2 etdikdə avtomatik olaraq A-nın qiyməti azalacaq. C-ni artırdıqda A-nın qiyməti azalır, yəni tərs mütənasibdir. Amma burada bir əlavə kiçəmliyətə də ehtiyac var, çünki A = BC-dən əlavə bu ifadəni almaq üçün bir K əmsalına da ehtiyac olur. Yəni deyir A 10 olduqda C 2 olduqda B 300-dür. Amma normalda riyazi əməl olaraq doğru deyil. Bu mütənasiblik əmsalı olaraq k dəyişənini də bura əlavə eləsək, olacaq 10 = 150k. k, k bərabərdir, 15 də bərabərdir 15-də 1. Deməli bizim əmsalımız 15-də 1-dir. Ümumi ifadəmizdə də ifadəni belə yaza bilərik ki, a = b bölünsün c vurulsun k-də 1. Ədəd oxsu üz istəyirəm 15-də 1. Üçüncü K-nın qiyməti bizdə artıq 15 oldu, yaza bilərik vurulsun 15-də 1. İndi isə deyir ki, A 450 olarsa B-ni soruşur və C 1 olduqda. Vur 15-dədir. Buradan belə bir misal əmələ gəlir. 450 bərabərdir B bölünsün 15. B isə bərabər olur 450 vurulsun 15-ə. Bu isə 6750 eləyəcək, yəni A variantı. Davam edirik 71-ci sualla. Sual şifrələmə, kodlaşma mövzuna aid olan bir sual nümunəsidir. Və bu sualda sol tərəfdə fiqurlar, sağ tərəfdəki kodlarla şifrələnib, kodlaşdırılıb. Hansı sətirin kodu hansı sətirdirsə, onu tapmalıyıq və aşağıdakı hesab əməliyyatını yerinə yetirməliyik. Biz bu kodlarda təkrarlılıqdan istifadə eləyərək kodları tapa bilərik. Məsələn, sol tərəfdə 2 dənə 0-la başlayan bir dənə nümunə var. O zaman onlar 0, yəni bu fiqur və içindən xətt keçən dairə ilə başlayan bir sətir var. Kodlarda isə 2 dənə 1-lə başlayan bir sətir var. Deməli, bu dairələrin kodu avtomatik olaraq 1-lə başlayacaqdır. 1 olacaq. Və bir hərfin kodunu, bir simvolun kodunu tapmışamsa, onu digər yerlərdə də yerinə yazanda görürəm ki, birinci sətirdəki fiqurlar ardıcıllığının ikinci rəqəmi 1-dir. O zaman onun kodu 2107 olacaq. 2107. Deməli halqa 2-dir. Hər yerdə 2 yazırıq. Kvadrat 0-dır. Sonra qara nöqtə 7-dir. Zaten buradan 1072 olan sonuncu kodda tapıldı. Deməli digər dairə ilə başlayan, digər 1 ilə başlayan 1405-dir. Onu da 3-cü sətrə yazırıq. Yerdə qalıb 4079 və 0745. Deməli kvadrat da 0-a bərabərdirsə 070 0745 olan artıq bu sətir olacaqdır. 4079 isə yuxarıdakına qalır, çünki bircədən o qalğonsuz. Daha sonra gəlin baxaq aşağıdakı hesab əməliyatına. Bütün tapdığımız fiqurları şifrəsini açaraq altından qeyd eləsək belə bir rəqəmli hesablama əmələ gəlmiş olacaqdır. İndi isə bu əməlləri toplamaq lazımdır. 9147 + 5092. Nəticə eləyəcək? 9, 13, 2 və 14. 14239 nəticədə cavab olacaq C variantı. 72 nömrəli sual, qanun uyğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Aşkar operatorlardır. Aşkar operatorları həll etmək üçün A-nı və B-ni tapıb, yəni parametrləri tapıb, sağdakı ifadədə yerinə yazmalıyıq. A və B-ni tapmaq üçün Riyazi qaydamız belədir ki, operatorun sol tərəfində olan ifadə ilə aşağıda axtarılan misalda sol tərəf bir-birinə bərabərdir. Yəni a/2 ifadəsi 4-ə bərabərdir. Burdan a-nı 8 tapırıq. Eyni qayda da b-nin isə qiyməti 4-ə bərabərdir. a-nın qiyməti 8-ə, b-nin qiyməti 4-ə bərabər. Çünki sağ tərəfdə sadəcə b dayanır, burda isə 4 dayanır. Burda isə yazılıb ki, a * b + 1. İndi a-nın yerinə 8, b-nin yerinə 4 yazsaq, misalımızın cavabı eləyəcək 11. Doğru cavab D variantı. 73 nömrəli sual. Bu sual isə fiqur analogiyası mövzusundan olan bir sualdır. Birinci şəkildən ikinci şəkil necə, hansı qaydada düzəlib, ona diqqət eləyirik və həmin prosesi aşağıda da tətbiq edirik. Deməli nə baş veribdi? Birinci növbədə şəkli sola doğru aşırıblar. Gəlin çəkək. Şəkil sola doğru açıb və neçə dərəcə? 90 dərəcə. Və daha sonra bu şəkildə güscü effekti verilib. Güscü effekti nə deməkdir? Şəkli yerindəcə sağa çevirmək. Fikir verirsinizsə, şəklin sol tərəfi, yəni burada olan qara üçbucaq sağa keçib, sağda olan xətt sola keçib, bir növ şəkildə güscü effekti verilibdir. İndi aşağıdakı şəkli də 90 dərəcə sola aşırıb, fırladıb ona sağ istiqamətdən güscü verməliyik. Gəlin ilk öncə şəkli sola aşıraq. Alınır belə bir şəkil. İndi isə buna sağ istiqamətdən güzgü verə. Yəni heç variantlara baxmıq, özümüz çəkək, ondan sonra variantlara keçid eləyərik. Sağda olan qara üçbucaq solda dayanacaq. Şəklə sağdan və ya soldan güzgü effekti verdikdə, şəklin aşağı-yuxarı hissələri dəyişməməlidir. Ona görə də yenə də aşağıda çox yerində qalıb, aşağıdakı dairə yerində qalacaq. Burda olan soldan sağa doğru istiqamətlənən ox artıq sağdan sola doğru baxacaq və bu şəkil hansı variantda verilib? E variantında. Sualın doğru cavabı E variantı olacaq. 74 nömrəli sualda deyilir ki, sözlər arasındakı əlaqəyə əsasən analoji variantı seçin və ardıcıllıq nəzərə alınmalıdır. Növbəti analoji sualdır. Sərf, ağac, meşə. Baxın, sərf bir ağac növüdür və meşə də olur. Sərf bir ağac növüdür və meşə də olur. İndi gəlin baxaq. 1-ci ikincinin növü olmalıdır və 3-cüdə yerləşməlidir. Delfin məməlidir və harda yerləşir? Okeyanda yerləşir. Bu birbaşa Baxın, arpa buğda növü, buğda darının növü deyil. Hərflə cümlənin növü deyil. Günəş qalaktikanın növü deyil. Günəş ulduzun, ulduz isə e, günəş isə qalaktikada olur. Bu ola bilərdi, amma ulduzla qalaktikanın yerləri dəyişsə idi Neutron atomun bir növü deyil, ona görə də A variantı da səhv olacaqdır. Doğru cavab D variantı. 75 nömrəli sual isə şəkil cədvəllərinə aid bir sualdır və sətir üzrə fikir versək, birinci və ikinci şəkillər üst-üstə çəkilib və ikinci alınır. Baxın, birinci şəkli gətirib ikincinin üzərinə yerləşdirsək, olacaq 3-cü şəkil. Eyni qaydada aşağıda da 1-ci-ni gətirib 2-ci şəklin üstünə yerləşdiririk, olur 3-cü şəkil. İndi bu 1-ci şəkli gətirib 2-nin üzərinə çəksək olacaq E variantı. Doğru cavab E variantı. 76 nömrəli sual fiqur tamamlanması mövzundan olan 2-ci sualdır. Qəbul imtahanlarında da əksər hallarda 2 dənə sual düşür bu mövzudan. Və birinci növbədə biz 1-ci və 2-ci şəkilləri toplamalıyıq. Dəyimiz kimi 3-cü və 4-cünü e, də toplamalıyıq və eyni şəkil alınmalı. Aha, birinci növbədə 1-ciyi 2-cinin üzərinə çəkirəm. Belə bir şəkil alınır və bizə əlavə olaraq Üçüncünün üzərinə nələri çəkmək lazımdır ki, həmin şəkildə bənzəsin. Artıq qırağda çəkmirəm, eləcə üçüncü nün üzərində çəkirəm ki, çəkmək rahat olsun. Ortadan bir xətt çəkilməlidir deyə C-də, A-da və D-də çəkilməyib, bunu silirəm. Yuxarıdan xətt çəkilməlidir. Plus sağdan da xətt çəkilməlidir. Həmçinin ortadan bir diaqonal çəkilir. Əslində tez başa gəlsin deyə İndi mən bütün hissələrə aydın çəkmək istəyirəm, amma tez başa gəlsin deyə variantlarda fərqlərə baxıb tez o fərqləri tuta bilərik. Məsələn, B variantında belə bir xətt qoyulub, amma o xətt iki versək 3-cü fiqurun üzərində var. Olan bir parçani isə fiqurun üzərində çəkmək lazım deyil, ona ehtiyac yoxdur. Ona görə də deməli cavabımız artıq B yox, E olacaq. Və ya xod şəkli axıra qədər tamamlasaq, burdan bir hissə, burdan bir oval çəkəndə Artıq sırf E variantını almış oluruq. Sadəcə olaraq vaxt baxımından variantlardakı fərqlərə baxıb cavabları seçsək bu daha yaxşı olar. 77 nömrəli sual çoxluqlar mövzusuna aid sual nümunəsidir. Konfransın 40 üzvündən 6-sı nə rus dilini, nə də alman dilini bilmir. Onlardan 19-u rus dilini, 5-i isə hər iki dili bilir. Neçə nəfər alman dilini bilir? Çoxluqlar mövzusunu düsturla həll etsək A və B çoxluqlarının birləşməsini tapmaq üçün Görərik ki, nöqtə hansı istiqamətdə hərəkət eləyir? Birinci növbədə yuxarıda soldadır. Sonra düşdü, aşağı sol tərəfə. Sonra keçdi, aşağıdan sağ tərəfə. İndi isə yuxarı hissədədir. Bir növbə bir dairənin içərisində aşağı, sağ, yuxarıya doğru hərəkət edib, növbəti mərhələdə sola keçəcək. Onun da sola keçdiyi variant Y e variantda göstərilib. C variantında nöqtə yoxdur. Ona görə cavab C variantı deyil. Digər parçalara da baxa bilərik. Məsələn, dairə ağ dairə aşağıda sağdadır. Sonra sola keçdi, yuxarıya qalxdı. Sonra sağda yenə qaranın altında da indi isə aşağıya düşəcək. Bu 2 variantda da verilib. Yəni C və E variantlarında digər üzlər, digər parçalar onsuz da eyni göstərilib. Orda yalnız ə hətta, əslində hətta eynidir, yalnız nöqtədə fərq var idi. Nöqtəyə görə isə doğru cavabımız olacaq. Ye, e ye variantı. 80 nömrəli sualla davam eləsək, sual ardıcıllıqlar mövzusundan qəbul imtahanında istifadə olunmuş bir sualdır. 0.49-dan 0.49 almaq üçün hədd 1-ə vurulub. 0.49-dan 0.98 almaq üçün hədd İçə vurulub. 0.98-dən 2.94-ü almaq üçün hədd 3-ə vurulub və növbəti mərhələdə 2.94-ü 4-ə vurmalıyıq. Bu eləyəcək 11.76 və bunu isə 5-ə vururuq, növbəti eləyəcək 58.8. Doğru cavab Y variantı. 81 nömrəli sualda isə sual böyük həcmli bir mətn sualıdır və sualı oxuyanda görürük ki, deyir saat muzeyinə müxtəlif illərdə Müxtəlif adlarla daxil olan və müxtəlif nömrəli zallarda yerləşdirilmiş saatlar var. Və biz ən sonda mütləq doğru cavabları seçəcəyik. Yəni biz üç parametrlə bir mətn görürük: zalların nömrəsi, illər və saatların adı. Və buna uyğun olan bir cədvəl qurmaq lazımdır. Deməli, cədvəli sütunlara böləcəyik və həmin sütunların birində zalın nömrəsi digərində saatların daxil olma illəri digərində isə saatların adları saat hansı saatlardırsa onlar və oxusaq 8 saat adı verilib və ona görə də cədvəli 8 sütunə ayırırıq. Yəni bu tipli mətnlərin ən əlverişli həll üsulu budur. və 3 parametr olduğu üçün bunlardan birini sıralamaq lazımdır. Gəlin illəri yazaq, çünki zal nömrələri konkret verilməyib, amma illər ən çox istifadə olunan cümlələrdir. Zal nömrələri ilə illərlə bağlı belə bir məsələ var, biz balaca ili yuxarıdan yazmalıyıq, çünki o ən tez gələn bir ildir. 1948, 1950, 1954. 1966 1977 Daha doğrusu burada biz 1965-də yazmalı idik. Sonra 66 77 83 və 85. İndi isə Deyir ki, 2 və 3 nömrəli zalların hər birində bu saatların 3-ü yerləşdirilib. Baxın, burada 8 dənə saat var. 1 nömrəli zal, 2 nömrəli zal, 3 nömrəli zal. 1 nömrəli zal say olaraq deyir 2 və 3 nömrəli zalda hərəsindən 3 dənə yerləşdirilib. 2 nömrəli zalda 3 dənə, 3 nömrəli zalda 3 dənə yerləşdirilibsə, 1 nömrəli zal qalır 2 dənə. Çünki 8 dənə burada saat var idi. Və cümlənin keçə ikinci cümlədir. Kamerton saat onun muzeyə daxil olduğu ili göstərən ədədin son rəqəmi ilə nömrələnən zalda yerləşdirilib. Bizdə zallar yalnız 1 və 2 və 3 nömrəli zallar idi. 1 2 3 rəqəmləri ilə bitən yalnız 1983-cü ildir. Kamerton saatdır. Və 3 nömrəli zalda yerləşdirilib. Daxil olma ili Bu 8 saatin daxil olma illərini göstərən ədədlərin ədədi ortasına bərabər olan elektron saat 3 nömrəli zalda yerləşdirilib. Deməli elektron saat burada olan bütün illəri topluyub 8-ə bölünən ilə bərabər bir ildə gəlib. Bunların hamısını topluyuruq və 8-ə bölürük. Bunu bir daha qeyd etməyəcəm. Bunların hamısını cəmləyib 8-ə böldükdə 1966 elir. Deməli Ə, deməli, elektron saat 1966-cı ildə muzeyə daxil olub və 3 nömrəli zalda yerləşdirilib. 3 nömrəli zalda 3 dənə saat olmalı idi. 2-si artıq tapılıb. Kvarz saatdan 12 il əvvəl muzeyə gələn sulu saat nömrəsi ən kiçik olan zalda yerləşdirilib. Burda yerdə qalan illərdə 12 il fərq yalnız və yalnız 1965 və 1977-dədir. Başqa 12 il fərq hal-hazırda yoxdur. 1966 və 1983-ü çıxmaq şərti ilə. Deməli, kvars saatdan 12 il əvvəl sulu saat gəlibsə, kvars saat 1977-dir. 12 il əvvəl 1965-də sulu saat Dedik sulu saat nömrəsi ən kiçik olan zalda yerləşdirilib. Yəni 1 nömrəli zalda yerləşdirilib. 2 nömrəli zalda yerləşdirilən saatlardan yalnız birinin daxil olma ilini göstərən ədəd cüt ədəddir. Bu isə 1950-ci ildə gətirilən atəşli saatdır. Deməli atəşli saat 1950-də gətirilib, 2 nömrəli zaldadır və yalnız bu cüt ədəddir. Deməli yerdə qalan digər 2 nömrəli zalda olan Digər 2 dənə saat, çünki 3 dənə olmalıdı, biri tapılıb. Digər ikisi tək ədəd olmalıdı. Burda da zalının nömrəsi tapılmayan tək ədəd yalnız 77 və 85-ci illərdir. Deməli onlar da 2 nömrəli zaldır. Bunları da yazdıq bura. Sonra baxın, 2 nömrəli zal 3 dənə olmalı idi, üçü də tapılıb. 1 nömrəli zal 2 dənə olmalı idi, biri tapılıb, biri qalıb. 3 nömrəli zal 3 dənə olmalı idi, ikisi tapılıb biri qalır. Yəni yerdə qalanların biri 1 bir nömrəli zal və ya 3 nömrəli zal arasında qalır. 3 nömrəli zaldakı saatlardan biri muzeyə ilk daxil olan günəş saatıdır. Bunu da dedi artıq. Bura da yazılıb günəş saatı. Deməli artıq bir dənə qalanı 1 nömrəli zal yazırıq. Burda saatların ikisinin adı qalıb. Bunların biri mexaniki saatdır, biri isə qumlu saatdır. Deməli 1954-cü ildə olan saat qumlu saat da ola bilər, mexaniki saat da ola bilər. Və ya 1985-də olan da mexaniki saat ola bilər, bir də qumlu saat ola bilər. Bizim bilmədiyimiz yalnız bunlardır. İndi isə bizə deyir hansılar mütləq doğrudur. Mətndəki məlumatlara görə hansılar mütləq doğrudur? 1 Qumlu saat 54-cü ildə muzeyə gətirilib. Dedi ki, qumlu saatı dəqiq bilmirik, ya 54 ya 85-dir. Bu mütləq doğru ola bilməz. Mexaniki saat muzeyə qumlu saatdan əvvəl gətirilib. Mexaniki saat və qumlu saatı bilmədiyimiz üçün bunu da silirik. Kvarz saat 77-ci ildə gətirilib. Baxırıq, 77 və kvarz doğrudur. 65-də muzeyə gətirilən saat 3 nömrəli zaldadır. Baxırıq. Sulu saatdır amma 1 nömrəli zaldadır. 85-ci ildə muzeyə gətirilən saat 2 nömrəli zaldadır. Bəli, e, hansı saat olduğunu bilməsək belə, 2 nömrəli zalda olduğu doğrudur. Doğru cavablar 35 E variantı. 82 nömrəli sualına davam edirik. Anaqramlar mövzusundan növbəti sual nümunəsidir. Burda olan sözləri düzətsək A variantından professor B variantındakısı hərflərdən docent, C variantından filosof, D variantından aspirant, E variantından isə aktyor sözü əmələ gəlir. A, B, C, D variantları elmi dərəcələrdir, E variantı aktyor isə bir peşədir. 83 nömrəli sual Dairəvi permutasiya kombinatorika mövzusuna aid olan bir sualdır. Deyir ki 4 qız və 3 oğlandan ibarət olan bir sinifin şagirdləri dairəvi masa ətrafında qızlar yanaşı olmaq şərtilə neçə cür yerləşə bilər? Biz bilirik ki, dairəvi permutasiyanın düsturu n - 1 faktorialdır. Və Əgər desəydi ki, e, burada qızlar yanaşı olmaq şərti ilə olmasaydı, sadəcə masa ətrafında neçə cür yerləşə bilərlər olsaydı, sualın cavabı 7 - 1 faktorial, yəni 6 faktorial, 720-yə bərabər olacaqdı. Amma burada əlavə bir şərtimiz var. Deyir qızlar yanaşı olmaq şərti ilə. Yəni hara yer dəyişsələr belə bu 4 dənə qız bir yerdə dəyişəcək. Ona görə də burada artıq yanaşı permutasiya məsələsi ortaya çıxır və yanaşı permutasiyada yanaşı olan elementlər bir element kimi hesab olunur. O zaman belə çıxır ki, burada 4 element var. 3 dənə oğlan və qızlar qrupu. 4 elementin permutasiyası olacaq 4 - 1 faktorial və əlavə olaraq yanaşı permutasiya olduğu üçün Həmin qızlar da öz aralarında yer dəyişə bilərlər. Məsəl üçün Nigar, Cəmilə, ə, Adilə və olsun ə, Elvina. Bu adlar yerlərini dəyişə bilərlər. Yəni canlı varlıqlar olduqları üçün yerlərini dəyiştikdə məsələn E A N C olduqda artıq bu növbəti bir saymağa gətirir. Ona görə də yanaşı permutasiyada Ümumi elementlərin yer dəyişmələr sayı, yəni 4-1 faktorial vurulacaq, həmin o 4 nəfər qızın öz aralarındakı yer dəyişmələr sayına. 3 faktorial vur 4 faktorial, yəni 6 * 24. Doğru cavabımız B variantı 144 olacaq. 84 nömrəli sualda isə deyir ki, verilən sözlər cütünü analoji əlaqəli natamam cütü tamamlayın. İnsan şur İnsan şuuru vasitəsilə e, hərəkət edir. İnsanın şuuru var, amma heyvanın hərəkətləri onun instinktinə, yəni instinkt sözünün mənası e, vərdiş deməyidir. Onun vərdişlərinə, hərəkətləri təkrarlamasına əsaslanır. 85 nömrəli sual cədvəllər mövzusundan operatorlarsız cədvellərə aid olan bir sualdır və suala baxsaq diqqətlə görərik ki Sətir üzrə müəyyən bir artım var və ədədlər arasındakı artımları yazdıqda isə 8 11 3 vahid artıb, 4 vahid, 5 vahid və 6 vahid artmır. İkinci sətirdə 4 5 6 vahid artımı var. İndi növbəti 7 vahid artıb, olacaq 62. Üçüncü sətir 5 6 7 və 8 vahid artdı. Burda isə indi baxın, sütun üzrə də baxa bilərik. 3 4 5 6 yuxarı aşağı diqqət etsəniz 3 4 5 6. İndi isə 6 vahid artacaq, olacaq 9. Sonra 7 vahid artıb olub 16, 8 vahid artıb və 9 vahid artdı. A-nın qiyməti 62, B-nin qiyməti isə 9-dur. Doğru cavab A variantı 71 olacaq. S86 nömrəli suala baxırıq. 86 nömrəli sual da rebuslar, şəkil, ədəd əlaqələri mövzusundan bir sualdır. Əgər hər hansısa bir şəkillərin qarşısında müəyyən rəqəmlər yazılıbsa, demək ki, həmin rəqəmlər fiqurlarla bağlı müəyyən sayıları göstərir. Məsələn, gəlin baxaq ilk öncə birinci rəqəmə. Birinci fiqurun qarşısında 3, ikinci fiqurun qarşısında isə 4 yazılıb. Hansı fiqurdur ki, birincinin üzərində 3 dənə, ikinciyin üzərində 4 dənədir? Bu Burda qeyd olunan bax bu paralloqram fiqurudur. İkinci versiyada 1-ci də 3 dənədir, 2-ncidə isə ondan 4 dənə var. Deməli, 1-ci fiqurumuz həmin bu paralloqramdır. İndi baxırıq ki, 3-cü şəklin üzərində ondan neçə dənədir? 1 2 3 4 dənə. Keçək 2-ci rəqəmlərə. 2-ci rəqəmlər Birinci fiqurda 4 dənə, ikinci fiqurda 3 dənə olan hər hansısa bir fiqurdan söhbət gedir. Bu trapesiya fiqurudur. Baxırıq, birincidə 1 2 3 və 4 dənədir. İkincidə 1 2 3 dənədir. Burda isə 1 2 3 4 dənədir. İkinci rəqəmdə 4 olacaq. 4 4, deməli D və E variantları yanlışdır. 3-cü fiqur 4 birinci də, 5 isə ikincidə yazılıb. Birincidə 4 dənə olub, ikincidə 5 dənə olan dairələrdir. 1 2 3 4 1 2 3 4 5 Daha sonra 1 2 3 və 4. Deməli növbəti yenə də 4 olacaqdı. 4 4 3 dənə 4. Demək ki A variantı da yanlışdır. 4-cü rəqəm birinci də 3, ikinci də də 3 yazılıb. Hər ikisində 3 dənə olan baxırıq ki, üçbucaq deyil, düzbucaqlı ola bilər. Çünki düzbucaqlı baxın, bir dənə dörd bucaqlı daha doğrusu. 1 2 düzbucaqlı. Bu da 3 dənədir. Aşağıda da həmçinin 1 dənə 2 dənə və 3 dənə kvadrat da bir düzbucaqlı olduğu üçün onu da saya daxil edirik. İndi aşağıda düzbucaqları sayırıq. 1 2 3 və 4 dənə. Əlbətcə cavab B variantında olmayacaq. Artıq bircə dənə variant qaldı. O da B, C variantı. Axırıncı rəqəm isə hər ikisində 4-4 yazılıb. Bunlar isə üçbucaqlardır. Baxırıq, 1 dənə, 2 dənə, 3 dənə, 4 dənə. Yenə aşağıda da üçbucaqların sayı 1, 2, 3 və 4. Və aşağıda isə 1 2 3 4 və 5 dənə üçbucaq var. Deməli 4 4 4 4 5. Doğru cavab olacaq C variantı. 87 nömrəli sual. Kodlaşma mövzusundan bir sualdır. Çox asan bir sualdır. Kodlaşma tipli suallarda biz bilirik ki, burada yazılmış sırayla, rəqəm sırası ilə, rəqəm artımı ardıcıllığı ilə sıralamalıyıq. Birinci növbədə baxırıq, axtardığımız hərfin birinci Axtardığımız sözün birinci hərfinin kodu S-dir. Çünki S1 yazılıb. Yuxarıdan S axtarırıq, baxırıq ki, S kodu yuxarıda yoxdur. Yəni bu elə bir hərfdir ki, yuxarıda ə, həmin sözlərin içərisində o hərf yoxdur. Əslində burdan o hərf yoxdursa, məsələn, A variantını silə bilərik, çünki T hərfi yuxarıda var və T hərfinin kodu J-dir, çünki səfalətin sonuncu hərfi 7-ci hərfinin kodu yazılıb J olaraq. Düzdür, bu variant silmək usuludur. E, amma məsələn, ona görə C variantını və yaxud E variantını da silə bilərik. Sonra ikinci hərfi axtarırıq. İkinci hərfin kodu K2, yəni K-dır. Yuxarıdan ikinci hərfin kodu K2 var. Bu səfalet sözünün ikinci hərfidir, A hərfi. Axtardığımız sözün üçüncü hərfinin kodu G3, G-dir. Yuxarıda mən G5 görürəm. Qəbahət sözünün 5-ci hərfi H hərfi. A-dan sonra H gəlməlidir. Təbii ki, cavab variantı artıq hazırdır. Bu cəhalət sözüdür. Sonra 4-cü hərfin kodu V4. Yuxarıda V4. Qəbahətdə A hərfidir. 5-ci hərfin kodu Z5. Kod Z-dir. Yuxarıda səfalətin içərisində Z5 yazılıb. Ullu hərfidir. 6-cı hərfin kodu K6-dır və K6-nı yuxarıdan baxsaq, bayaq əslində K2 tapmışdıq, A hərfi olduğu üçün. Və sonuncu hərf J7, J isə yuxarıda bayaq dedik ki, T hərfinin kodudur. Bir də dənə C hərfi yuxarıda yoxdur, çünki S kodu da yuxarıda yoxdur. Doğru cavab B variantı. 88 nömrəli sual, qanuna uyğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seç. Sətirlər üzrə fikir versək, hər bir sətirdəki fiqurlar aşağıdakı sətirlərdə təkrar olunub. Məsələn, birinci kvadratə fikir verirsiz. Birinci kvadrat sağa 90 dərəcə fırlanıb və yerləşdirilib burada. Sonra yenidən 90 dərəcə fırlanıb yerləşdirilib burada və hər dəfədə fiqurların rəngində müəyyən dəyişikliklər var. E, məsələn, nə dəyişikliyi var? Dairə bir dəfə ağdır, bir dəfə bozdur, bir dəfə qaradır. Aypara bir dəfə qaradır, bir dəfə ağdır. Hər sətirdə bir rəngdir, fərqli rənglərdir. İkinci fiqurun özü də, bax bu fiqurda bir dəfə ikinci damadadır, ikinci sətirdə üçüncü damadadır, burada isə birinci damadadır. Və hər dəfə də fırladılıb. İndi baxırıq. Üçüncü sətirdə olan bu aypara, ox və dairə sağa aşıb yerləşdirilib ikinci sətirdə birinci dama. Yenidən sağa aşırıb burada üçüncü bu hissədə yerləşdirmək lazımdır. Variantlara baxırıq ki, D variantı ola bilməz, çünki D variantında o fiqurlar deyil. Sonra onu sağa aşırtdıqda B variantı da ola bilməz, çünki içərisində romb qeyd olunub. Sağa aşırtdıqda C variantı şəklin özü kimi verilib. Ay paraya baxın, sağa doğru döndərilməyib. Savaşlıqda təbii ki, həmin aypara sağaşmalıdır. A və E variantlarının hər ikisi doğrudur. Amma burada məsəl üçün verilmiş ox xərisəsinə baxsaq, birinci sətrdə boz rəngdə, ikinci sətrdə qara rəngdə, üçüncü sətrdə isə yenidən ağ rəngdə olacaqdır. Ona görə cavab A variantı. Həmçinin dairənin özü birində ağdır. Birində bozdur, indi isə qara olacaq. Yenə də hər ehtimalda cavab A variantı olmuş olacaqdır. Növbəti sual 89 nömrəli sual. Yenə də analogiyaya bağlı olan, analogiya ilə əlaqəli olan suallardan sonuncusudur. Roman, yazıcı, kitab. Və qeyd olunub ki, sözlərin ardıcıllığı nəzərə alınmalıdır. Roman yazçı tərəfindən yazılır, yəni yazıcı romanı yazır. Və onu harda nəşriyyətdir? Harda yerləşdirir? Kitabda. Variantlar çərçivəsində də aşpaz dolma bişirir və qazanda yerləşdirir. Amma yerləri dəyişiktir. Qazan sağda, dolma solda olmalıdır. Proqramçı proqram yazır və bu proqramı diskdə yerləşdirir. Cavab B variantı. C variantında uşaq şəkil albom və bu doğru deyil. Uşağın şəkli olur və onu alboma yerləşdirir. Yerləri dəyişiktir. Qəssab ortada yerləşməli idi, çünki ortada baxın yazıçı şəxs olaraq ortadadır. Oncə D variantı yanlış, E də ümumiyyətlə şəxslə bağlı heç bir cümlə yoxdur. Doğru cavab B variantı olacaqdır. Növbəti sualımız 9092 -90 sayılı blok mətn sualıdır. Blok bu blok mətn sualına baxsaq görürük ki, çox parametrlı bir mətndir və mətnin tərkibində atalarının adları, oğullarının adları, onların ə də məli hərbi xidmət keçdikləri şəhərlər sonra ataların getdikləri maşınların markaları və evdən çıxma saatları göstərilmişdir. Çox parametrlı mətnləri həll etmək üçün biz cədvəl qurmalıyıq və sütunlu bir cədvəl qurmalıyıq. İlk öncə ilk öncə 5 sütunlu bir cədvəl quraq. Çünki verilmiş parametrlərə baxsaq görürük ki, parametrlər düz 5 e, kəmiyyəti əhatə eləmiş olur. 2 3 4 və 5. Və bunlar hansı kəmiyyətlərdir? Birincisi vaxtdır. Ataların adları, onların oğullarının adı, maşınların markası və getdikləri e, şəhərlər və ya rayonlar. Və 5 ata, 5 oğul adı olduğu üçün verilmiş sətirləri də 5 hissəyə ayırmaq olar. Bayaq bildirdiyimiz kimi, burada da sualların içərisində rəqəm anlayışı varsa, rəqəmlərin düzülməsi daha məqsədə uyğundur və burada isə vaxtlar verilib, 13.00 verilmiş parametrlərdən ən azı birini yazmaq lazımdır. Gedilən vaxtlara uyğun olaraq saatları qeyd edirik: 16.00, 17.00 və 20.00. Verilmiş şərtlərin sırayla bizə kömək etməsi deyə bir qayda yoxdur. Ona görə də mən burada oxuduqcaq e, qeyd olunan şərtlərdən istifadə edəcəm. Elədir ki, atalardan ikisinin adı ilə oğlunun adı eyni hərflə başlayır. Burada baxırıq ki, ata adı ilə oğul adı eyni olan bu ya Ata Sale, oğlu Sabirdir. Və ya Sadiq atanın adı, oğlunun adı Sabirdir. Yəni Sabir ya Salehin ya da Sadiqin oğlu olacaq. Bunlardan hansısa birini götürəcək. Və ya xudda Elçinin oğlu E hərfi Elman ola bilər. Yəni bu ehtimallardan hansısa ikisidir. Sonra deyir ki, BMW-yə, BMW-də Füzuliyə gedən, Gəncəyə gedəndən 1 saat sonra evdən çıxıb. Bu şərt hələ ki bizə kömək etmir. İssanda gedən Mahir Zəkanın atası deyil. Bu şərtdə ötürək. Ümumiyyətlə biz saatları düzmüşüksə, saatla bağlı olan şərtlərdən istifadə edəyik. Deyir ki, saat 17.00-da evdən çıxan Honda da şəkiyə Rasimin yanına gedir. 17.00 üçün deyilir ki, bu şəxs Rasimin yanına gedir. Honda da gedir. Deməli bura Honda yazırıq. E, və Şəkiyə gedir. Salih saat 14.00-da evdən çıxıb. Salih 14.00-da evdən çıxıb. Ata adıdır və bura yazırıq. Pərdədə xidmət keçən Sabirin atası. Digər ataların ikisindən tez, ikisindən gec yola çıxmışdır. Burda ikisindən tez ikisindən gec yola çıxan şəxs, yəni orta hissədə yola çıxıb 16.00-da bu Sabirin atasıdır. Sabir və Bərdədə xidmət keçən Sabir. Burada Bərdə yazırıq. Və burdan artıq aydın olur ki, Salehin oğlu Sabir deyil. Ata adı ilə oğlun adı eyni olan Sadiqin oğlu Sabir, Elçin oğlu Elman qalır. Deməli Salehin oğlu Sabir deyil, Sadiq ibn oğlu Sabirdir. Bura yazırıq Sadiq. Sonra deyir ki, Fordda gedən evdən saat 20.00-da çıxıb. Aha. 20.00-da çıxan şəxs evdən çıxıb 20.00-da Fordda gedən şəxsdir. Sonra növbəti şəxs şərtlərdən istifadə eləsək. Burda yazılıb ki, BMW-də Füzuliyə gedən, Gəncəyə gedəndən 1 saat sonra evdən çıxdı. Demək, bunlar ard-arda 1 saatdır və Füzuliyə bir də Gəncəyə gedirlər. Ard-arda -arda olmalıdırlar. Gəncə, ardınca Füzuli. Burda da ardıcıl vaxtlar da artıq 20.00 ola bilməz. 13-dən 14-dür. Füzuliyə gedən Gəncəyə gedəndən 1 saat sonra evdən çıxıb və hansı füzoliyə gedən? BMW-də füzoliyə gedən. Bura da yazırıq BMW. Və son şərtdə burada belə bir cümlə var. Nissanda gedən Mahir Zəkanın atası deyil. Mahir Nissanda gedirsə, burada həm ata adı, həm də maşın boş qalan bircə dənə 1300 oldu. Nissanda gedən Mahir Mahir Nissan Zəkanın atası deyil. A, indi zəkaya qalır 1400 və ya qalır, qalır 2000. Amma biz bilirdik ki, Elsinin də oğlu Elmandı. O zaman Elsini 2000-ə yazmalıyıq ki, qarşısı boş olsun. Elsin, Elman və ataların içərisində bircə dənə amilin adı yazılmır və oğulların içərisində isə zəka qalıb, bir də Kanan qalıb. Əgər Mahir zəkanın atası deyilsə, Kananın atasıdır və e, deməli Zəka isə Salihin oğludur. Maşınlardan bir cədən Opel, şəhərlərdən isə Quba qaldı. Bir sözlə bütün cədvəl tam sona qədər doldu. İndi isə baxırıq, deyir səhv variantı seçin. Elçin Honda da yola çıxıb. Baxırıq, Elçin Fordda yola çıxıb. Eləcə A variantı səhv. Saleh Füzuliyə yollanır. Baxırıq. Saleh həqiqətən Füzuliyə yollanır. Doğru. Mahir Gəncəyə yollanır. Mahir Gəncəyə yollanır. Bu da doğru. Zəka Füzulidə xidmət keçir. Zəka, bəli, Füzulidə xidmət keçir. Kənanın atası 13.00-da evdən çıxıb. Kənanın atası Mahirdir. Bəli, 13.00-da evdən çıxıb. A variantı. Elçinin Honda da yola çıxmağı səhvdir. Çünki Elçin Fordda yola çıxıbdır. Bərdəyə yollanan ata saat neçədə evdən çıxıb? Bədəy yollanan ata sadiqdir və 16 dəqiqədən çıxır. Doğru cavab C variantı. Mahirin oğlu kimdir? Mahirin oğlu Kənan. Doğru cavab A variantı. 90A, 91C, 92 isə A variantı. Növbəti blok mətnə davam edirik. 93-95 saylı suallar isə yenə də ə blok mətnindən çox parametrlı mətnlərə aid olan bir nümunədir. Baxırıq ki, satıcıların adları, onların gətirdikləri, yarmarkaya gətirdikləri balın miqdarı, onların gəldikləri şəhərlərin adları və onların gətirdiklər qabların tutumu verilmishdir və sual axıra qədər oxuduqda aydın olur ki, biz bundan əlavə olaraq həmçinin qabların sayını da nəzərə almalıyıq oysa 5-ci parametrdə amma şərtlərdə göstərilməyibdi. Satıcılar K, L, M və N satmaq üçün yarmarkaya 120, 180, 240 və 300 kq bal gətirmişdilər. Biri Şəki, biri İsmaillı, digər ikisi isə Zaqatalıdan gələn bu satıcılar gətirdiklərini balı eyni tutumlu, biri 2 kq-lıq, biri 3 kq-lıq, digər ikisi isə 1 kq-lıq qablara doldurmuşdular. Qablar tam doldurulmuşdu. Təbii ki, ilk öncə biz Burda bir cədvəl qurmalıyıq. Həmin cədvəl. Deməli baxın, bu tipli bir cədvəl olacaq. Deməli, birinci sətirdən satıcıların adını, ikinci sətirdən onların gəldiyi şəhərlərin adını 3-cü sətirdən balın miqdarını 4-cü sətirdən deməli ə, qabların tutumunu və 5-ci sətirdən isə qab sayı. Bunu qeyd edəyərik, çünki ə, qabların sayı da əhəmlidir. Deməli, burada 4 dənə əsas ə, xüsusiyyət verilmişdir. K, L, M və N də 24 hissəyə ayırırıq. Bizə nə deyir? Deyir ki, L satmağa gətirdiyi balı 40 ədəd qaba doldurmuşdu. Deməli biz burada ya rəqəmləri ya şəxslərin adını vəsəl bir qeyd etməliyik. Yenə də mən balların tutumunu qeyd edəcəm. Balların miqdarını daha doğrusu 120 180 240 və 3 kq bal gətirən şəxslər. Ayaqçı sualdakı cədvəllə bunun fərqi ondan ibarət idi ki, mən bunu üfüqi, digərimisə şaquli istiqamətdə qurmuşdum. L satmağa gətirdiyi balı 40 ədəd qaba doldurmuşdur. Baxın, burada qablar ya 1 kq-lıq ya 2 kq-lıq ya da 3 kq-lıqdır. Balların miqdarı isə 120, 180, 240 və 300dur. Yəni elə bir miqdar bal olmalıdır ki, onu elə bir qab tutumlu qablara dolduranda 40 eləsin. Yəni sağdakı rəqəmləri soldaşına böləndə 40 eləyən yalnız bir versiya var. 120 kq bal satan şəxs 3 kq-lıq qablara doldurur və 40 ədəd qab eləyir. Yalnız bu mümkündür. Deməli L 120 kq bal gətirib Bunu 3 kq-lıq 3 kq-lıq qablara doldurup və olub 40 ədəd e, qab. Şəkildən gələn n 2 kq-lıq qablarda bal gətirən satıcıdan çox, İsmayıldan gəlməyən k-dan az bal gətirmişdir. Belə bir cümlə var. Yəni n elə bir yerdə olmalıdı ki, o K-dan az bal gətirib. Amma 2 kq-lıq qablarda bal gətirən satıcıdan çoxdur. 2 kq-lıqdan daha çoxdur. N 240 kq bal gətirib. Çünki 180-ə yazsam, 123 kq-dan çox ola bilməyəcək. Çünki 20 kq bal gətirən şəxs 3 kq-lıq qablarda gətirib balı. Demək ki, N 240 kq bal gətirib. O 2 kq-lıq Qablarda bal gətirən satıcıdan çox bal gətiribsə, deməli 180 kq bal gətirən şəxs 2 kq-lıq qablarda bal gətirib. Və hansı n şəkildən gələn n? Deməli n şəkildən gəlib. Və İsmaillıdan gəlməyən k-dan az bal gətirib. Əgər n k-dan az bal gətiribsə, k 300 kq gətirib o zaman. İsmaillıdan gəlməyən k, baxın, burada rayonlardan da Biri İsmailli idi, biri şəki idi. Şəki tapılıbsa artıq şəki getdi. Qalır Zaqatalı və İsmailli. K İsmaillidən gəlməyibsə, demək ki Zaqatalıdan gəlib. Sonra 180 kq bal gətirən şəxs 2 kq-lıq qablara doldurubsa balı, deməli 90 ədəd qab istifadə edib və neçə kq-lıq qablar idi? Baxın. Biri 2 kiloqramlıq qaba doldurmuşdu. Onu tapmışıq. Biri 3 kiloqramlıq qaba doldurmuşdu. Burada qeyd olunub, baxasız. İkisi isə 1 kiloqramlıq qaba doldurub. Deməli, yerdə qalan 2 şəxs, N və K, 1 kiloqramlıq qablara doldurublar balı. Deməli, N 240 kiloqram balı 1 kiloqramlıq qablara doldurubsa 240 ədəd, K isə 300 ədəd qablardan istifadə edir. 180 kq bal gətirən şəxs demək ki M-dir çünki şəxslərdən bircə dənə o qalır. Burda bircə dənə bilinməyən bir parametr qalır, o isə şəhərlərdir. L və M-in Zaqatala yoxsa İsmayıllı olması. İsmayıllı və Zaqatala. Gəlin oxuyaq sualları. Sualın biri belədir: L satmağa neçə kq bal gətirib? Baxırıq, L 1-ci sütundadır. 120 kq bal gətirib, A variantı. M satmağa gətirdiyi balı neçə qaba doldurub? M ikinci sütundadır. 180 kq bal gətirib 90 ədəd qaba doldurur. Bu B variantı. Aşağıdakılardan hansı və yaxud hansılar mütləq doğrudur? 1-ci bənddə deyir, satmağa ən çox bal gətirən satıcı Zaqataldandır. 300 kq bal gətirən satıcı K-dır və Zaqataldandır. Bu doğrudur. İsmaillıdan gələn satıcı gətirdiyi balı 90 ədəd qaba doldurmuşdur. Amma İsmayıldan yani gələn satıcının L yoxsa M olduğunu bilmədiyimiz üçün bu cümlə mütləq doğru götürmürük. L Zaqatala'dan gəlib, xeyr, L Zaqatala'dan gələ də bilər, gəlməyə də bilər. E, İsmayıldan da ola bilər, Zaqatala'dan da. Oncaq bu da mütləq bilinmir. Ona görə mütləq doğru cavab yalnız 1 d variantı. 93a, 94b, 95d variantı. Və ən son olaraq açıq tipli test tapşırıqlarımız qalıb. Onlara baxırıq, son 5 sualımızdır. Növbəti sualımız 96-cı sual. Sualın şərtində deyilir ki, yarışda iştirak edən heyət çəkiləri 60, 65, 70, 75, 80, 85 və 90 kq olan idmançılardan ibarətdir. İdmançıların çəkiləri göstərilib, sayıları göstərilib və qrup halındadılar. İdmançıların orta çəkisini tapın. Orta çəkini hesablamaq üçün qrupun cəmi çəkisini bölmək lazımdır qrupun sayına. Burada diqqət etsək, 60 kq-lıq 8 nəfər adam var. 60 vurulsun 8 üstə gələk və 8 nəfər. 65 kq-lıq 2 nəfər var. 65 vur 2 üstə gəl 70 kq-lıq 4 nəfər var. Biz bunu edərək cəmi çəkini hesablayırıq. 75 kq-lıq 10 nəfər var. Daha sonra 80 kq-lıq 4 nəfər var. Daha sonra 85 kq-lıq 2 nəfər var. Və 90 kq-lıq 8 nəfər. Var. bu ifadənin sonda qiyməti 2850 bölünsün 38 nəfər olacaq. Bu isə 75 kq-a bərabərdir. Deməli, burada olan idmançıların orta çəkisi olacaq 75 kq. 97 nömrəli sual. Yaş məsələsidir, açıq tipli bir sualdır. Deyir, mən babamdan neçə dəfə balacayamsa, bacımdan da bir o qədər dəfə böyüyəm. Deməli Baba mən və bacı Mən bacımla neçə dəfə böyüyəmsə, babamdan da o qədər balacayam. Məsələn, bacımın yaşı x olarsa, demək ki, mənim yaşım bacımla hər hansısa bir müəyyən dəfə n dəfə böyükdür. Olacaq n vur x və babamdan da o qədər dəfə balacayam. Yəni babam məndən yenə n dəfə böyükdür. Buradan bura n dəfə. Hətta mənimlə babamın arasında da n dəfə arada fərq var. Mənim yaşımı n-ə vurduqda babamın yaşıədir. n * x-i n-ə vurduqda olacaq n kvadratı x. Babamla mənim birlikdə 84 yaşımız var. n kvadratı x + n * x bərabər olur 84-ə. Bu ifadədən X mötərizə xaricinə çıxarsaq, qalacaq n kvadratı + n = 84. Bacım isə hələ uşaq bağçasına gedir. 7 yaşında isə o məktəbə gedəcək. Yəni burada X-in qiyməti 7-dən balaca bir qiymətdir. İndi bundan sonra artıq biz qiymət hesablamalıyıq. Məsələn, ə, tutalım ki, elə bir qiymət verməliyik ki, X-in qiyməti 7-dən balaca olsun və bağçaya gedən bir uşaq yaşı olsun. Bir də buradan kənardan yazırıq. x vurulsun n kvadratı + n bərabərdir 84. n-ə qiymət versək, məsələn n-ə 1 versək 1. 1-in kvadratı + n 3 olur. Daha doğrusu 2 olur. O zaman x-in qiyməti bərabər olacaq 42-yə. Yəni bu uyğun bir rəqəm deyil. Yenə 2 versək, 2-nin kvadratı + 2 6 eliyəcək. X-in qiyməti bu zaman bərabər olacaq 14-ə. Bu da uyğun bir ədəd deyil. N-ə 3 versək, 3-ün kvadratı + 3 12 eliyəcək. 12x84-ə bərabərdirsə x-in qiyməti bu zaman 7-yə bərabər olacaq. Bu da uyğun deyil, çünki 7 yaşında o məktəbə gedəcək. Yəni hələ ki onun yaşı 7 yaş deyil. Bu deməkdir. N-in qiyməti 4 ola bilməz, çünki N-in qiyməti 4 olsa, 4-ün kvadratının üstünə 4 gəldikdə 20 eləyir. O zaman x-in qiyməti tam ədəd olmur. N 5 də ola bilməz. N-in qiyməti 5 olsa, 25 + 5 30 eləyir. Bu da bölünmür. Amma N-ə 6 versək, 6-nın kvadratı + 6 bizə 42 verəcək x * 42 84dsa x-in qiyməti 2-yə bərabər olacaqdır. Demək ki, burada ən uyğun yaş bacının 2 yaşının olmasıdır. Əgər bacının 2 yaşı varsa və e n-in qiyməti də 6dsa, deməli mənim 12 yaşım var. Babanın yaşı isə e n-in kvadratı vurulsun x, yəni 6-nın kvadratı vur 2. 72 yaşa bərabərdir. Həqiqətən də baba ilə mənim 84 yaşım oldu. Əyr mənim neçə yaşım var? Doğru cavab 12 olacaq. 98 nömrəli suala baxırıq. Sual əvəzinə hansı ədəd yazılmalıdır? Burda alt-altğa vurma prosesi həyata keçib və suala diqqətlə baxsaq, suala diqqətlə baxsaq, xy-nin n-ə hasili 175 verib, xy-nin m-ə hasili isə 3 nöqtəni verib. Aşağıdakı 3 nöqtə yazılmış ədədi bərpsəcək, 5 aşağıya düşdü. 7-nin üzərinə 5 gəlib olub 12. 1 bir yadda. 1-in üzərinə 2 gəlirik olur 3. 1 yadda 4 və yenidən bura da yazırıq 2. XY elə bir ədəddir ki, onu həm n-ə, həm də m-ə vurduqda e, 175 və 225 alınır. Hər ikisinə bölünən bir ədəd axtarsaq və burdan e, belə bir mantiqla da yanaşa bilərik ki, hər kədədin sonu 5-lə bitir. Demək ki, burdakı ədəd həm n y-ə vurduqda, həm də m y-ə vurduqda 5-lə bitib. Deməli y 5-dir. Və x-a 1 verə bilmərik, çünki 15-dən biz ə, hasil olaraq 175 ala bilmərik. Bu yəqin ki 25-dir. 25-i 7-yə vurduqda 175 olur. 25-i 9-a vurduqda isə 225 olur. Bir növ seçmə üsulu ilə ədədi tapmaq olur y-y-y necə 5 aldıq. Y-i m-ə və n-ə vurduqda sonu 5-lə bitib 175 və 225. Təbii ki, y 5 ədədidir. Və həmin ədədi e, deməli 15 olaraq götürə bilmərəm. Çünki 15-i nəyisə vurub 175 almaq olmur. Həmçinin 35 olaraq da götürə bilmirəm. Çünki 35 35 olsaydı 35-dən 175 almaq üçün 35-i 5-ə vurub 175 almalı idiq. E, yəni burada 5-lərin eyni olduğuna fikir verisinizsə, bu da uyğun bir cavab deyil. 45 yaza bilmirik, çünki 45 175 45-ə bölünmür və s. Uyğun cavabımız bu oldu. Bizdən isə soruşulur x + y 2 / 5 + 9 -7. Doğru cavabımız olacaq 9. 99 nömrəli sual. Bir mənzildə 5 ədəd xalça, 3 ədəd süfrə və 2 ədəd pərdə var. 5 ədəd xalça 3 ədəd süfrə və 2 ədəd pərdə var. Deyir ki, əşyaların 4-ü ağdır. 4 dənə ağ rəngdə əşya var. Daha sonra 2 dənə sarı rəngdə əşya var və 4 dənə mavi rəngdə əşya var. Burada qeyd olunub ki, xaltaların ikisiz mavidir. Xaltaların ilk 2 dənəsini götürüb mavi rəng qeyd eləyirəm və mavi rənglərdən 2 dənəsini silirəm. Süfrələrin hər biri fərqli rəngdədir. Süfrələrin hər biri fərqli rəngdədirsə, deməli biri ağ, biri sarı, biri mavi rəngdədir və hər rəngdən birini azaldırıq. Pərdələr ağ deyil. Pərdələr ağ deyilsə, yerdə yalnız bir sarı və bir mavi rəng qalıb. Deməli biri sarı rəngdədir, biri isə mavi rəngdədir. Bunları da sildik. Yerdə cəmi 3 dənə ağ rəng qalıb. Deməli, yerdə qalan xalçaların üçü də ağ rəngdə olacaq. Deməli, xalçaların ikisi mavi, üçü ağ. Süfrələrin biri ağ, biri sarı, biri mavi. Pərdələr isə biri sarı, biri mavi rəngdədir. Suallı şər şərti belədir ki, aşağıdakılardan hansılar yanlışdır? Və ya xud hansı? 1-ci bənd. Süfrələrdən biri mavidir. Bəli, baxırıq ki, həqiqətən süfrələrdən biri mavidir. Bu doğru cümlədir. Xalçalardan ikisi ağdır. Xeyr, bu yanlış cümlədir, çünki xalçalardan fikir verilsə 3ü ağdır. Səhv cümlələrdən biri elə ikinci bənddir. Xalçalardan biri sarıdır. Həqiqətən, xalçalardan biri baxırıq ki, sarıdır mı? Xeyr, xalçalar mavi və ağ rənglədilər. Bu da yanlış cümlədir. Pərdələrdən biri mavidir. Bəli, pərdələrdən biri mavidir, bu doğrudur. Pərdələrdən biri sarıdır, bu da doğrudur. Demək ki, 2-ci və 3-cü bəndlər mütləq yazılış cümlələridir. Növbəti və sonuncu 100 nömrəli suala baxırıq. 100 nömrəli sual yenidən anaqramlar və uyğunluq mövzusuna aid olan bir sualdır. Sualın şərtində baxırıq ki, 1-ci, 2-ci, 3-cü punktlar verilib. Riyaziyyat, ədəbiyyat, bioloji normal bildiyimiz sözlərdir. Variantlar isə hərflərin yeri dəyişdirilmiş, ə, deməli anaqramlardır. A variantındakı söz məxrəc B variantındakı söz qafiyə C variantındakı söz funksiya D variantında kulminasiya E variantındakı söz isə fotosintezdir. Han, burada riyaziyata aid olan terminlər məxrəc və funksiyadır. A və C birə aittir. Ədəbiyyata aid olan terminlər qafiyə və kulminasiyadır. B və D. Yə isə fotosintez bu isə biologiya ilə bağlı olan termindir. Kulminasiya ədəbiyyatda əsərin pik nöqtəsi hesab olunur. 1 AC, 2 BD, 3 Y. 100-cü sual sonuncu idi. Ümid edirəm ki, çox bəyəndiniz. İzlədiyiniz üçün təşəkkürlər. Təşriflərinizi və iradlarınızı rəylər bölməsində gözləyəcəm. Çox sağ olun.